Ceyhune'nin anası doğrudan mı kızına gizlince telefon verip? Yeri gelmişken o biri nene hardadır? İhtiyarın iddiasına aydınlık getirmek için emektaşlarımız Sumqayıt'ta oldu. Günlerdir sessiz kalan kadın nihayet danıştı. Birazdan. Kaynana gelini saxtakar adlandırdı. Saxta gelin, saxta gelini. Saxta gelin mənim evime gelin. Oğlumdan ərarvad olmayıb. Nevesinden imtina eləyən kadın ısrarla DNT analizi tələb eləyir. Analizin cevabı başka çıxsa ne olacak? Hiç de başka çıxabilmez. Günlerde herkesin marağına səbəb olan Tariel anasıyla razılaşacak mı? Gelin deyir ki, mən gəlirəm DNT'ye. Uşaqlar ondandır vəssalam. Əminəm adım. Birazdan. Məşhur aktrisanı ailə ilə düşmən eləyən səbəb nədir? O dərdini təsir dairəsində danışacaq. Birazdan. Ceyhunənin anası doğrudan mı kızına gizlincə telefon verib? Yeri gəlmişkən o biri nənə hardadır? İxtiyarın iddiasına aydınlıq gətirmək üçün əməkdaşlarımız Sumqayıtda oldu. Günlərdir səssiz qalan qadın nəhayət danışdı. Birazdan. Sizi hoş gördük. Həmişə könül istər sizinlə xoş xəbərlər bölüşsün. Ötən ilin bu zamanları, hətta 1-2 ay sonrası bir həyat hekayəsi eşitdik təsir dairəsində. Bütün ölkə danışdı, bütün ölkə müzakirə etdi, qınadılar, qınaq ateşinə tutdular bəzilərini. Çünki həyat hekayəsi olduqca təsirli, təsirli olduğu qədər acınacaqlı və acınacaqlı olduğu üçün də ürək dağlayan idi. Biz bunu işıqlandırdıq və işıqlandırdığımız ilk günü bizə pənah gətirənlərə bir söz verdim. Dedim ki, siz tək deyilsiniz, narahat olmayın. Bunun xoşbəxt bir sonluğu olacaq. Bugün ürək rahatlığı ilə, böyük sevinçlə, böyük qürurla demək istəyirəm ki, o həyat hekayəsinin sonu xoşbəxt notlarla bitdi. Təbii ki, hər kəsə maraqlıdır söhbət nədən gedir. Buradakı ekspertlərimizin əksəriyyəti onlar təsir dairəsinə pənah gətirəndə bizimlə birlikdə idilər. Bir qədər sonra təqdim edəcəm, açıqlayacağım söhbət nədən gedir. Digər tərəfdən bizim bir xanım aktrisamız, ötən dəfə dedim ki, artıq burada oturmağın vaxtıdır. Ekspert kürsüsündən duracaq, burada eləşəcəksiniz. Çünki mən sizin bəzi məqamlarda haqlı olduğunuzu bilirəm, yardım etmək istəyirəm. Bugün həmin xanım da orada oturacaq və dünəndən etibarən dedim ki, biz artıq yenidən telefon bağlantılarını ixtiyar və Ceyhunə məsələsi ilə bağlı açıq elan edəcəyik. Bugün Ceyhunə tərəfdən bir zəng gələcək. Allahım, od püskürür, od. Heç kim hər şeyi açıb danışmayıb, mənim qabağımda kimsə dayana bilməz, mən danışacağım deyir. Tamam, danış dedik. Bu hadisə baş verən zaman, çünki dünən biz Etibarın ölümündən danışırdıq, kənd icra nümayəndəsi olmuş bir nəfər zəng edir. Təbii ki, həmin dönəm üçün məsul şəxsdir. O məsuliyyəti bugün də dərk edərək danışacaq. Və bir xanım zəng edəcək. Bütün bu bağlantıları biz bir qədər sonra gerçəkləşdirəcəyik. Amma dünən nələr yaşandı bu studiyada? İxtiyar kişi ilə və onun gəlini, keçmiş gəlini Ceyhunə ilə bağlı monitorlardan görək yaddaşımız təzələnsin. İxtiyarın bütün yalanları mən studiyaya gələnə qədərdir. Yalanlar bitdi. Uşaq anasından qaçır. Bu nə cür uşaq böyütmək? Uşağın nə fikri var? Harada işləyə vuracaqlar? Bu da yəni başını tərfinə yapa qoyacaq. Hər şeyi danışacaq. İşte bir dəfə tapmışdım. Qoca kişi idi. Babamın nömrəsini bilirdim. Zəng elədim, dedim ki, ya mənə dəyməyə gəlibsən. Sumqayıtında mənim xəbərim var. Bəs xəbərim yoxdur, necə tapırsan o yaşlı babanı? Sən yalan danışırsan, öyrədilibsən. Sən yalan borcun var. Mən babamın başını yerə əymərəm, göydə uca tutaram. Göydə uca tutaram. O
gözlerini kaçırdır. İnsan yalan danışanda gözlerini kaçırdır. Nereden bilirsin? Sen bana terbiye vermişsin. Nana babam bana terbiye verir. Ne izledi kızım bu? Paya. O mu vurdu payayla seni? Nana geldi oraya kimi, nana yine dava eladı. Bana hayır şeyle bak anaya. Anam evde de atam da burada. Anam evde de atam da burada. Buna şillə kimi cavab deyirik. Elfanənin cavabı şillə cavabı idi. Bir ana üçün, məncə bundan ağır cavab ola bilməz. Anaya bax dedi. Anam Astaradadır, evdədir dedi. Atam isə buradadır dedi. Və mənim üçün həqiqətən də bu cavab ölümcül zərbə idi, bəli. Ceyhunə bunu necə qarşıladı bilmirəm. Yenə də soyuqqanlı bəlkə də. Amma Ceyhunənin anası onun kimi soyuqqanlı deyil bu məsələlərə. Biz bugün Sumqayıtdə olmuşuq, ananı danışdırmışıq. Aytən yenicə yaxınlaşıb təsir, Xəzər televiziyasına, təsir dairəsinin redaktoru. Montaj işləri gedir yuxarıda. Hazır olan kimi anası nələr danışıb ekrana gətirəcək. Və bugün bizimlə müzakirələrdə iştirak edəcəklər. Respublikamızın əməkdar artisti Vahid Əliyev. Vahid bəyim, xoş gəlmisiniz. Aktrisamız Sona xanım Əliyeva, xoş gördük. Vəkillər kollegiyasının üzvü vəkil, Azərbaycan Qadınlar Cəmiyyətinin hüquq departamentinin rəhbəri Şəfiqə xanım Nağıyeva, xoş gördük. Cərrah mama ginekoloqumuz Yeganə Əliyeva, Yeganə xanım, salam. Vəkillər kollegiyasının üzvü bizim vəkilimiz Emil Bədəlov, Emil müəllim, xoş gördük. Vertebroloqumuz Röya xanım Musayeva, xoş gəlibsiz. Və Narınç Psixologiya Mərkəzinin Xalqlar Dostluğu filialının icraçı direktoru, uşaq inkişaf mütəxəssisi, psixoloq Təranə xanım Kazımlı. Fəxri mədəniyyət işçisi, Şuşa Dövlət Musiqili Dram Teatrının aktrisası Ulduz Mətanə Teres. Ceyhunənin anası doğrudan mı qızına gizlincə telefon verib? Yeri gəlmişkən, o biri nənə hardadır? İxtiyarın iddiasına aydınlıq gətirmək üçün əməkdaşlarımız Sumqayıtda oldu. Günlərdir səssiz qalan qadın nəhayət danışdı. Birazdan. Qəfil mənim yadıma düşdü ki, doğrudan da o birisi nənəsi hardadır. Çünki sırf o biri nənənin telefon alıb Ceyhuniyə verdiyindən sonra bu həyat düzəni dəyişməyə başlayır. Onların iddiasına inansaq, deyilənlər, Ceyhunənin yazışmaları, şəkil çəkişmələri, mesajlaşmaları və s. və ilaxır, yenə deyirəm, dediklərinə inansaq, məhz bu telefon alınandan sonra baş tutur. Təbii ki, mənim özüm üçün də çox maraqlıdır bir ananın qızı bu studiyada bu cür iddiamlarla üz-üzə. Ata nisbətən sakitliyini qoruyur, amma ana hər halda fərqli davranmalıdır. Niyə gəlmir dedim. Xəstədir dedilər, xəstə yatağında. Aytən bugün gedib, sizdə idi bilirsiniz, çəkib, hətta bildiyim qədər insult keçirib, eləmi? Və dedi ki, həqiqətən də ana xəstə yatağında yatan bir qadındır, amma soyuqqanlı deyil, bütün fikirlərini göz yaşı içində bildirib və paralelində təbii ki, buradan Sumqayıta qədər getdiksə qonşuları da danışdırmışıq. Qonşular da bir qədər sonra öz fikirlərini bildirəcəklər bu ailə ilə bağlı və yaxud baş verənlərlə bağlı. Hamısını izləyəcək və görəcək. Amma dünən biz harada qaldıq? Dünən biz etibarın intihar səbəbləri ilə bağlı danışırdıq və biz bilirdik burada ziddiyyət olacaq, amma dünən açıldı ki, ziddiyyət olduğundan daha dərindir və məlum olur ki, deyilənlərdən, təbii ki, hələ də təsdiqini tapmayıb, etibarın intihar səbəbi Ceyhunə deyil, mərc oyunlarında uduzduğu 20 mindən çox məbləğdir və dünən bir yerdə Ceyhunə susmağa üstünlük verdi. Bu qadının adını səsləndirmədi. Mən demişdim ki, mən bu qadını taparam. Artıq tapmışam da. Bu qadın etibarın ölüm günündən bir gün qabaq onların qapısını döyən, etibara
belə deyək, üst örtülü hədə qorxu, çünki bezdirirmiş və hətta Ceyhunə eşidib ki, deyib ki, sən mənim canımı boğazıma yığdın, əl çək artıq, amma çəkmirmiş və nəticə itibarilə o bu borclardan canını, yaxasını qutarmaq üçün intihar etməyə qərarı alıb, belə bir iddia vardı. Şəfiqə xanım, siz təbii ki, soruşsam ki, etibarın intiharı ilə bağlı bu bitmiş bir məsələdir. Cinayət işi də açılıb, bitib. Amma hər halda sizin kimi bir vəkil, illərin təcrübəsi var. Mövzuya keçid edəndə, vəkil, daha doğrusu ixtiyar kişinin müdafiəsinə qalxanda bir keçmişi vərəkləyər, bir dərininə varar. Görsün, altda yatan səbəb nədir? Siz necə düşünürsünüz? Etibarın intihar səbəbi nə olub ümumiyyətlə? Mən bir məsələni qeyd eləmək istəyirəm ki, Etibar həqiqətən bunu istəyir, bu qızı istəyir. İstəyib. Əgər istəməsə idi, Etibar canın tapşıranda bu qız onun yanında olmazdı. Amma bu qız da Etibara qarşı çox nankörlük eləyib. Lazım deyildi. Əgərləri onu seçmişdə getmişdirsə, dəfələrlə uşaqları atmaq, evdən getmək, belə bir şeylər lazım deyildi. Və xayiş edirəm bir dəqiqə gözlə. Və deməli, bunlarla yanaşı məni, Lalə xanım, əsas maraqlandıran məsələ Etibarın intihar etməsi və yaxud etməməsi, hansı səbəbə intihar etməsi deyil. Məni maraqlandıran əsas səbəb, bax, o körpə üç şağın taleyidir. Və mən bugün deyirəm ki, mən anayam. Biz hamımız burada oturan çoxumuz anayıq. Və deməli, biz uşaqlarımızı sevirik. Biz uşaqlarımız üçün bütün zülümləri çəkirik. Heç kim istəməz ki, onun uşağını əlindən alsınlar. Amma burada da nəsə bir barışıq yolu olmalıdır. Və mən Ceyhunaya təklif eləyirəm, elədim ki, keçən dəfə. Ceyhuna, sən o, deməli, İmam Əlinin bir dənə şeyi var, deməli, ondan qalmış bir lətvə var. Deyir ki, iki qadın gəlir, deməli, onun yanına, deyir ki, biri deyir, bu uşaq mənimdir, biri deyir, bu uşaq mənimdir. Uşağın üstündə qırğına çıxırlar, İmam Əli qızılıncı götürür, gəlir uşağın yanına. Deyir, mən başqa bir yolum yoxdur. Məsələ ondadır ki, bu uşağı elə mən indi bölüm, yarısını sənə verim, yarısını sənə və qışqırır bir qadın ki, yox, bölmə, yalvarım sənə, imam. Onu versən o qadına. İmam Əli deyir ki, bu uşağına sən apara bilərsən. İndi mən burada deyirəm, Ceyhunə, bu uşaqlar sənə yaddaşıblar, qızım. Mən sənin düşmənin deyiləm. Bu uşaqlar artıq sən o qədər bunları qoyub getmirsən. Şəfqə xanım, nə təklif edirsiniz? Bəli. Nə təklif edirsiniz Ceyhunəyə? Uşaqlar babıya və nəniyə məhəbbətini salıblar. Mən təklif edirəm ki, deməli, Ceyhunə şikayətindən əl çəksin, onsuz da onun icrası mümkün olmayacaq. Amma Ceyhunə istədiyi vaxt gəlsin babanın evinə, uşaqlarla görüşsün, onların yavaş-yavaş məhəbbətini qazansın və uşaqlar Ceyhunənin yanına da olsun, babanın yanında da olsun. Məhkəmənin qərarı varsa, niyə onun icrası mümkün olmasın? Niyə? Ona görə ki, uşaqların 13 yaşı var və 10 yaşından uşağı nəyə necə sürüyüb aparacaqlar, icra mümkün olmayacaq. Mənə bir şey maraqlıdır ki, ana sağdır da yaşayır. Baba necə vərəsəliyi alıb? Ana uzun müddət ortada olmadığı deyilir. Yox, elə... Sonuncu məhkəmədə ləğv oldu. Qəyyumluğu necə ala bilər? Telefon zəngini bağlayaq. Uşağın anası var, siz necə qəyyumluğu, necə verirlər? Kim qəyyumluğu alıb ki? Qəyyumluq almıyor. Varı da axı, keçən dəfə özüm... Qəyyumluğun var. Ray verilib də, ray. Hə? Qəyyumluğu rayı verilib də. Yox, elə deyil. Başqa şeydir o. Düzgün başa sala bilmirsiniz. Deməli, Ceyhunu əvvəl vermişdi məhkəməyə, keçən dəfədə mən dedim. Rayon məhkəməsi uşaqları dindirməmiş, deməli, yoxlamamış heç nəyi, şəraiti. Uşaqları vermişdi Ceyhunuya. Apellyasiya qüvvədə saxlamışdı, ali məhkəmədə qüvvədə saxlamışdı. Həmin vaxt, deməli, ixtiyar kişi məhkəməyə müraciət eləmişdi ki, mən də istəyirəm uşaqları. Məhkəmə onun ərizəsini qəbul edəməmişdi, qarşılıqlı iddiasını. Bütün bu işlərdən sonra o gəldi mənim yanıma və biz müqavilə bağladıq və yenidən uşaqların onun himayəsində
saxlanılması üçün qəyyumluq ayrı şeydir, onu icra hakimiyyəti qəyyumluq verir. Bilirəm, mən bilirəm. Demək, onun himayəsində saxlanması üçün biz məhkəməyə müraciət elədik. Şəfqə xanım, keçən dəfə qəbul olundu. Müəllimin əlində kağızı var. Rayon icra hakimiyyətinin qəyyumluq himayəçilik komissiyası uşaqları dindirdi və uşaqlar dedilər ki, biz anamızı istəmirik, onunla qalmaq istəmirik, biz babamızla qalmaq istəyirik, nənəmizlə. Bu barədə rəy verildi. Uşaqların gələcəyini nəzərə alıb babanın himayəsinə verilməsi. Sabahları, onsuz həyat belədir də, baba da rəhmətə getdi, nənə də. Bu uşaqlar biz bilmirik kim nə vaxt öləcək. Detdoma gedəcəklər. Onda dövlət götürəcək, dövlət baxacaq. Ana ola-ola detdoma gedəcək. Ana olanda ana baxmıraq uşağa, elə ana baxar uşağa. Ana deyir, istəyirəm uşağa. 11 ayda ana məhkəmə onun xeyrinə qətnamə çıxarandan sonra uşaqları görməyir. Nə istəyə bilər də o? Gələydi də evə, deyirdi ki, ayrı plan kəsin, mən uşağımı görmək istəyirəm. 18 ayda xanım haradaydı o? Uşaq da indi istəmir onu. Şəfqə xanım, deyirsiniz ki, uşaqlar dindirilməyib. Xeyr, dindirilib. Bildirilər, bildirilər, danışılır. İndi gəlib verilmişə. Mən indi gəlsəm də hər gün baxıram Vahid müəllim. Bircə dəqiqə. Qanuna da başım çıxır, yaxşı başım çıxır. Uşaqla bağlı çox yaxşı çıxır. Bircə dəqiqə də dediyin icazə verir. Uşaqla bağlı çox yaxşı çıxır mənim başım. Bircə dəqiqə. Çünki mən də yaşamışam o problemləri. Uşaqla ana, elə bil qonşu uşaqlar da yanıqsın, yanıqsın. Uşaqlar nə olacaq? Dedi ki, uşaqlar üçün getdim mən icraya. 18 ay, haradaydı, 18 ay haradaydı hanım? Hara getmiş 18 ay? Siz yəqin icazə verməmişsiniz, ona görə. 18 ay gəlib evindən. Yaxşı, sual var, cavabı da var, verəcək. Buyurun, Emil müəllim. Nə olacaq uşaqlar? Kim bilir ki, hadim qayarı? Buyurun, Emil müəllim. Dünyanı tutub duracaqsınız. İcazə ver, biz də fikrimizi bildirək. Sən özün qeydiyyatdasan Astarada, icra da yönəlir Astara rayonuna, o da oturub Sumqayıtda, gedir Astara rayonuna, özün də orada əlaqələrindən, münasibətlərindən istifadə edirsən, imkan verirsən. Mən az mühkəm edirəm. Kim isə böhtan atmaq. Dəfələrlə kamran mələzə yorulan telefonuna cavab verməyir. Rayon icra hakimiyyətə heç kimin əlaqəsində baxmır. Uşağı məhkəmə edirib anıya. Siz burada Astara rayonu icra hakimiyyətlərinin qulaqlarını müşahidəsə. Sizin nə ixtiyarınız var rayon icra hakimiyyəti? Nə desə günahlandırır? Ananı uşaqdan ayırmaq düzgün deyil. Ananı uşaqdan almaq olar. Baxır, hansını da almaq olar. Lalə xanım elə sual vermədi. Lalə xanım verdi ki, etibarın ölüm səbəbi nədir? Getmə uşağımı tələb elə. Bitti, getdi. Tələb eləyirəm. Zaten bu işin mən axırına kimi gedəcəm. Anasan, ana. Gedəcəm, axırına kimi gedəcəm. Mən sizdən razıyam. Mətalət xanım. Siz necə qəyyumluğamsınız? Mətalət xanım. Mən razıyam. Eres, siz dəfələrlə ixtiyar kişi, ixtiyar kişi. Siz ona qarşı nifrət yaratmışsınız, uşaqlar, mən neçə gündür baxıram, ayıb deyə, ayıbdır, ayıbdır. Zəhmət olmasa mənim telefonum gətirir. Siz nifrətmişsiniz, ayıb düzgün rey bilməyəndədir. Ayıb düzgün fikir bildirməyəndədir. Xayiş edirəm, mənim telefonumu gətirin də orada. Uşağın səsi dindirilsin, 2-3 ay bundan öncəki uşağın səsini dinlətdirmək istəyirəm. İnan burada mənə qarşı quran. Onlara imkan vermirsiniz də, yəqin ana nəsə eləsin. Bilmiyəm, mən deyim, mən danışım, mən danışa bilirəm onlarla. Mən ixtiyar kişi, o günləri də dedim, veriliş qutaranda, mən dedim ki, kişi, gəlin orta bir məxrəcə. O yenə də pis, yaxşı anadır. Uşağın məndən danışmaması. O üç bala, mən orada baxın kadrlara. Mən nə qədər, yox, ixtiyar kişi, bir saniyə. Mən nə qədər uşaqlara yalvar yaxar elədim ki, uşaqlar o oyuncaqları götürsünlər. Uşaqlar tərəddüd edirdi. Mən sizə baxırdım. Hətta Əli də götürdü. Ekrana gətirin. Siz razılıq vermədiniz. Söhbət nədən gedir? Ekrana gətirin. Bu səhnədə baş verdi. Mən ona səsimi çağırın meydana. Ay, ixtiyar kişi düzgün deyil. Mənim səsimi çağırın meydana. Söhbət kimi nədən gedir? 1-8 ay ərzində yəqin uşaqların başı nəsi demişsiniz ki, ana belədi, ana belədi, ona gödə uşaqlar da Gəlin, mən şərait yarattım, hər kəs öz fikrini dedi, bu qədər yetərlidir, amma məhbət yoxdur onda. Bizim burada gördüyümüz ixtiyar kişi bizə bəs edir, əlavə şərhə ehtiyac yoxdur. Anadır, haqqı var. Amma ana gərək haqqını 100% yerinə yetirə. Yoxsa mən yatacam, yuxu görəcəm.
Keyfimi sürəcəm, yəni başqa mənada deyirəm, yozmayın. Öz həyat tərzimdə yadıma birdən düşəcək ki, il yarımdan sonra mənim 3 uşağım var. Bəli. Mən gəlmişəm uşağımı verin. Salam əleyküm, xeyir ola. Sən bir il neçə ayda harada yatmışdın adama sual verəndə? Məhkəmələrdə olmuşam, Layla. Məhkəmələrdə olmuşsansa, məhkəmənin tarixi də var. Gətirirsən, deyirsən ki, mən məhkəmədə olmuşam. Məhkəmələrdə olmuşam, sənədlər əlində vəkilimə vermişəm. Məhkəmə prosesini məhkəmə. Məhkəmələrə getmişəm. Dəfələrlə uşaqlarımla görüşəm. Mən telefonu sizdən alacağım. Bir dənə bu səsi xahiş edirəm. Mən reklamlarda qulaq asacağım daha sonra. Yaxşımı, reklamlarda qulaq asacağım. Çünki bura efirdir. Bəzi elə məqam ola bilər ki, o efirə getməməlidir. Yox, elə məqam yoxdur. Sadəcə uşaqla mənim dialoqumdur. Tamam, mən reklamlarda qulaq asım. Növbəti saatda fikri yayımlayacağım. Tamam. Telefon bağlantımız hazırdır. Mən əmisinin yoldaşıdır Ceyhunənin zəng edən və yenə deyirəm ot püskürür qadın, danışmaq istəyir. Orada hər şey açıq deyilmir deyir. Nədir sirli qalan, qapalı qalan? Eşitmək istəyirəm. Buyurun, zəng edin, deyin dedim. Zəng edib. Dostlarıma təşəkkür edib onu salamlayacağım. Bizim dostlarımızdan Kristina Xəzdir bilirsiniz ki biri. Bütün qadınlar qarderobunda çox yaxşı xəzin olmasını istərlər. Bu onların gözəlliyinə gözəllik, zərafətlərinə zərafət qatar. Kristina Qafqazın ən böyük xəz seçimlərinə malik olan mağazasıdır. Yəni siz ora getsəniz istənilən zövqə uyğun bir xəz tapacaqsınız. Əli boş geri qayıtmaq yoxdur. Qışdır, soyuqlar gəlir. İsti saxlamaq üçün bütün bədəninizi, bəninizi gedin Kristina Xəzdəri olan mağazaya. Orada siz İtaliyadan, Yunanıstandan, Türkiyədən, çünki mən özüm şahidəm, onlar sərgilərdən alıb gətirirlər bu modelləri. Yəni sizdə olan modellərdən çox az adamlarda görə biləcəksiniz. Ekskluziv modellər də var. Bütün bunları görmək üçün yolunuzu Kristinadan salmalısınız. Rövşən Həsənova təşəkkür edirəm. Bizim zob həkimimizdir, endokrinologumuzdur. Əgər sizdə zob varsa, böyüklüyündən, kiçikliyindən, zəhərli, zəhərsiz olmasından asılı olmayaraq, gedin Rövşən həkimi yoxlasın, çünki o müalicə tərəfdarı olan bir həkim. Və təbii ki, şəkəri nəzarətdə saxlaya bilir hər zaman. Üstəgəl hamiləlik şəkəri, üstəgəl piylənmə və artıq çəki problemi və sümük əriməsi. Bax, bunlardan əziyyət çəkirsinizsə, Rövşən Həsənov sizin yolunuzu gözlür. Əziz Qubalılar, sizin də Rövşən Həsənovla görüşmə imkanınız var. 26 noyabrda Qubada referansın vasitəçiliyi ilə gələcək və aşağıda gördüyünüz telefon nömrələri ilə qəbula yazıla bilərsiniz. Leyla Zülfü Qarıba bizim lor cərrahımızdır. Bildiyiniz kimi, ən son üsulla boğaz və burun ətinin kəsilməsini termal welding cihazı ilə icra edir. Həkimimiz bizim dəfələrlə Türkiyədə ixtisaslaşıb və hər zaman deyirik ki, əgər balacalarınızı boğazda artıq ət deyirik, bir şeyin ki adı artıqdır, kəstirib atmaq lazımdır, həkimimizə yaxınlaşın, 2-3 dəqiqə ərzində qanaxmasız olaraq, ağrısız olaraq bu əməliyyatları icra edəcək. Ən çətini burun çəpər əyriliyidir, onu belə 15-20 dəqiqə ərzində əməliyyat edərək sizi rahatça evə yola sala bilir və təsir dairəsi adına gedin, pulsuz ödəniş edəcək sizi. Bu sadəcə, daha doğrusu, ödənişsiz müayinə edəcək. Bu ödənişsiz sözü sadəcə müayinəyə aiddir. Bunu xüsusi vurgulamaq istəyirəm. Narınç Rüstəmova, dünyada 30 ildən çoxdur uğurla tətbiq olunan möcüzəvi aparatlar ilk dəfə olaraq Azərbaycanda Amerika Beynəlxalq Nevroregulyasiya və Tədqiqatlar Dərnəyinin rəsmi üzvü, Psixologiya Elmi Tədqiqat İnstitutunun elmi işçisi, klinik psixolog Narınç Rüstəmova tərəfindən gətirilmiş 7-dən çox möcüzəvi aparatlarla bir çox problemlərə qısa zamanda və bir dəfə fəlik son qoymaq mümkündür. Əgər evladınızda autizm əlamətləri, nit geriliyi, əqli geriliyi, motor geriliyi, uşaq serebral iflici, öyrənmə çətinliyi, diqqət pozuntusu, hiperaktivlik, aqressiya, həyəcan, təşviş, depressiya, yuxu pozuntusu, əsəbilik, yaddaş zəifliyi, panik atak varsa, o zaman Nazlı xanım sizə yardım, Narınç xanım sizə yardım edə bilər. Nazlı Qasımovaya da təşəkkür edirəm mən. Nazlı Qasımova bizim gastroenteroloq hepatoloqumuzdur. Mədə bağırsaq, qaraciyər, öt kisəsi, mədə altı vəzin bütün növ xəstəliklərindən, o cümlədən hepatit viruslarından xilas olmaqda Nazlı xanım sizə yardımcı olacaq. Təşəkkür edirəm həkimlərimə. Hal-hazırda Ankaradadır. Beynəlxalq bir konferans var. Gastroenteroloji həftəlik. Orada iştirak edir. İnşallah yenilikləri də götürüb məmləkətə gələcək. Telefon bağlantımız hazırdır. Tamam, lap yaxşı. Biz əslində bu zəngləri çox sevirik. Çünki onlar açıq aydın.
Nə qorxacaq, nə çəkinəcək yerim yoxdur. Əmsinin yoldaşı Nüşabədir zəng edən deyə bilərsiniz, deyir. Bəli, biz belə zənglərin daha çox tərəfdarıyıq. Anonimlik olanda beyində bir-iki suallar da qalır. Və mən çox istəyərdim Nüşabə xanımla biz bu mövzunu daha ətraflı müzakirə edək. Görək, nələr qapalı qalıb. Nüşabə xanım, salam. Salam, Lalə xanım. Əmsinin yoldaşısınız. Bəli, bəli. Özlə qonşuyam, onlarla qonşuyam. Aha. Biz məhlədə yaşayırıq. O uşaqlar mənim gözümün qabağında böyüyüb, onun ərə getməyindən daha bugünkü günlərdən mən çox şeylərin şahid olmuşam. Yəni, burada görmüşəm, o kişinin evinə də qonaq getmişəm, orada da görmüşəm. Tamam. Mən dediyim sözə də cavab deyəm, dediyim sözlərin davranında dururam. O zaman siz burada Buyurun. Bəzi məqamların danışılmadığını deyirsiniz. Biz necə oldu, elçi gəldilər, qaçırtdılar, nə bilim, toy etdilər və s. ilaxır, hamısını danışdıq. Ta ki bugünə qədər. Nələr danışılmadı, nələri əlavə etmək istəyirsiniz? Nələr danışılmadı, mən Aha, deyim. O deyim. Kişi çox yalan danışır, o yaxşı qonşu ola bilər, yaxşı dost ola bilər, ancaq yaxşı ata olmayıb o evdə. O yaxşı ata olsaydı, onun oğlu bax bu vəziyyətə düşməzdi. Onun oğlu Həmişə qayının gilə gələndə, elə bir yoldaşını gətirib gələndə, bir dəfə o qızı tək buraxmayıb heçara. Hara gedib, yanında aparıb, yanında gətirib. Nüşabə xanım, pis iş görməyib ki, pis iş görməyib ki, küçüyə atmayıb ki, yanında gedib. Hədə, yəni küçüyə atmayıb. Yaxşı, bu qız bu şeyləri necə elədi ki, bu bunun yanında gedib gələ-gələ neynədi? Bir də ki, bir şey mən vurgulamaq istəyirəm. O kişi deyir ki, elə ümumiyyətlə bütün orada televiziyada səslənir ki, bu ana uşaqlarını istəmir. Bu ana bir yaşında olanda, Elfanə onun qucağında bir yaşında olanda onun yoldaşı gətirmişdi bura, burada onların söz-söhbəti düşdü, qız ayrılmaq istəyirdi. Nəsə yoldaşı çıxdı, getdi evə, atası, anası gəldi, onun atası uşağı oğruyub apardı. Onu biz 102-yə zəng eləmişik, uşağı onun əlindən aldırmışıq. Nənə, baba, atana, uşağı oğurlamış hesab olunmur. Ayıb olsun sən. Bəli, bəli, o kişi gördür. Bir də mən, o kişi mənim sözlərinə qulaq atsın. Neçə gündür biz ona qulaq atırıq. Artıq o bizə qulaq atmır, çünki yalan danışır. Siz bir də amma düz danışırsınız. Mən onun evində qulaq olmuşam. Zəhmət keçdi, qoçaqdı. Ancaq tərbiyyəsiz ailələri. Ana oğunla danışmırdı, oğul atayla danışmırdı. Bir gün biz orada qonaq olduq, oğlu qazanı götürdü, anasının başına çırptı, gözümüzün qabağında. O ailəni biz görmüşdük də, mən o oğlanı çox hörmət edirdim. Həmşə bir də gələndə də ona deyirdim ki, bala, gedib o çöllərdə özünə iş axtarma, sənin atanın öz evi var, yurdu var, yuvası var. Deyirdi ki, bibi, atan məni işlədir, mən atandan 2 manat pul istəyə bilmirəm, evdə qırğın düşür. Mən də kişiyəm, çölə çıxmaq istəyirəm, siqaret çəkirəm. Mənim atam bu şeyini mənə vermir. Bu oyana qalsın. Onun oğlu, indiyənəcən bizə gedib gəlirdi, biz 5-6 idi küsülük yollardan. Kişiyə sual verdiyinə niyə küsülüdür? Çünki onun oğlu bizi də aldadır. Bizi də böhtan salıb, bizi də elə bir pul problemi oldu aramızda. Onun oğlu işləmirdi, yalvardı, yapışdı ki, əmi, dolana bilmirəm, atam da mənə pul vermir. Mənim köməkliyi elə mənə şərait qurur. Mənim də yoldaşım ona ticarətlə bağlı şərait qurdu ki, getsin dolansın. Bu getdi, alver elədi, elədi, axırda da pulu vermədi. 3200 manat bizim üstümüzdə qoydu borcu. Soruşduq ki, niyə vermirsən? Dedim, qumarda uduzmuşam. İndi o ata niyə yalan danışır ki, mənim oğlum heç nə eləməyib. O qıza olan nələr zillət eləyib mən, qız bura gələndə görmüşəm. Bir də o qızın uşağı dünyaya gələndə gecə saat 1-də onun anasınla mən getmişik ora. Gecə saat 1-də birinci uşağı. Getdik gördü ki, mən soruşdum ki, etibar, xəstəxanaya gedirik, dedi yox, evə gedirik. Getdik gördü ki, evə bir dənə mamasa xanım gətiriblər, dedi ki, uşaq evdə dünyaya gələcək. Mən sual verdim ki, niyə evdə dünyaya gəlir? Dedilər ki, xəstəxanada remont gedir. İndi niyə durub orada yalan danışır ki, əmsar vadı qoymaz? Biz kim idi ki, ona orada deyək ki, apar ya aparma? Aparmışam onu xəstəxanada, əmma. Aparmışam, aparmışam. Üç gündən sonra uşaq dünyaya gəlir. Yalan danışma orada. Aparmışam, bəli. Yalan danışan sənsən. Sənsən, sən yalan danışsan. Mən uşağıma nə qədər pullar vermişəm? Nə qədər xərcləri çağırdın, görürsən, pul verməcəm. Sən yaxşı baba olsaydın. Aha. Sən yaxşı...
yaxşı baba deyilsən. Sən yaxşı ata deyilsən. Onun boynuna tıraş getirmiş çocuğu. Sən oğlumdan nə tərbiyə verirsən ki, o iki uşağa nə tərbiyə verirsən? Nə tərbiyə götürəcək uşaq səndən? Sən qayrı qızla tərbiyə verəyim sən? Nəsələ mən zeyhunəni döyümsən? Şəkillər hamı çıxar bir dənədən, dağılma. Telefon doludur. Telefonu kapısı doludur. Sənin qayrı qızın nə tərbiyə verir? Bax burada Şəbəh xanım bir dəqiqə, Şəbəh xanım bir dəqiqə. Burada iki tərəfdə yaymağa çalışır. Onun ən böyük səhvi şəkildirsə, şəkildən yapışmısan deyir. O şəkil dediyi şəkillər təsdiqini taparsa bu kifayət edər Ceyhunə. Elə bir tək onun şəkildən yapışması bəs edər. Anlayırsanmı? Amma digər tərəfdən də ixtiyar kişi döyülməkdən gələndə üstündən bu qədər sürətlə qaçma. Hamının səhvi varsa, hamı öz səhvini ya boynuna alır, ya böyüklüyü göstərir, üzr istəyir, ya da ki, inkar edir. Onun evə qayınını gəldi, çağırdılar. Bu nə kişidir, bu nə işdir görübsən deyəndə başını salıb aşağı. Yox, biz bu məsələni müzakirə etmişdik. Təbii ki, evdə olması təhlükəlidir. Uşaqlar üçün də, ananın da səhət üçün xəstəxanaya aparılmalıdır. Bu onların səhvidir. Aparmışı da onu. Üç gündür ki, üç günə sonra gətirəsiniz. Gəlib üç günə, əmsərləri gəlib. Sənin oğlun xəstəxanada can verəndə getməyən adam. Kim gəlir? Nəvələrimə necə baxacaqsa? Öləndən sonra gəlir. Son nəfəsə qalır deyir, onda gəlir. Öləndən sonra gəlir, uşağımın uşağına yaşayacaq. Deyirəm ki, səhər orada olmuşam. Nəyə olmamışam? Sən üç gün qabaqdan orada olmalıydın. Sənin oğlumun vəziyyəti pis olanda orada olmalıdır. Axşam olub da. Atasan, əsə. Axşam 12-də olub da. Nüşabə xanım telefon xəttindədir. Orada can verir, mən təzmini ayındayam. Siz orada oturma. Sənin vicdanın. Siz gözümün olmaqda. Araqıydı. Mən orada önünə ki, burada olmuşam. Müşabə xanım. Təzik deyildi, içmişdi. Sonra pomca zan gəlmişəm, bak. Yox idim, içmişdi. Oğlum. Nəyə? O deyir ki... İrsən, özün, bir dəqiqə, sən imkan verirsən. Deyir, necə orada olmaq? Atası olur burada. Kim olur ben? Atası olur burada. İmkan vermirsən ki, Ceyhunə səsi eşitləsin. Yox, deyir, atası olur burada. Həmin nohamı sənə inanmalıdır, zəncəli badam o qədər. Mən atası olur burada, orada, xəstəxanadan kim olur? Məsələ xəstəxanadan getirir. Müşabə xanım o boyda dedi ki, o boyda argumentlər yəni gətirir ki... Ataya bana necə olur ki, ata uşaqlar qədər... Qadaş, sən eşitmək istəmirsən, ne bizi? Niyə? İcazə ver, danışaq da. Deyil, pul verməkə olur. Ya biz danışaq, ya sən danış. Bəkə, pul verirdi. Tobi verir bəkə buna pul. Nəyi? Pulu mənə verir xərclərlə. Əkçi, pul verməkdən danışaq. Nə danışır bəyəkdən? Müşabə xanım deyir ki, övdə öz oğlum döyürdü, gəlinin döyürdü. Nə oldu, mən qırırdım. Mən təmərdə olmuşam, nə olmuşam bəyəkdən? Sınav için istintaq aparıb, onun qərarı haradadır? Harada göstərib onu? Haradadır onun qərarı. O qərarda nə yazılır? Nə yazılır? O cinayət işinin aparılması ilə bağlı qərar var. Sizi çağırıb dindiriblər orada. Harada? Müstəntiq. Yəqin çolara verir. Aftara çəkmə də. Bu bezib gedib oynayıb da. Mən xahiş edirəm. Burada uşaqların taleyi. Mən öz sahamda işləmişəm. Burada Şəbəxanım. Bir daha sahamda. Ay ixtiyar. Şəbə xanım. Burada uşaqların taleyi. Eşidirsiniz məni. Biz meydan müzakirə edirik. Bu uşaqlar bir daha təzi olubsa. Şəbə xanım. Baxın, əgər tamam deyəcəksiniz sözünüzü. Bu qədər bunlar pis idilərsə. Döyən, söyən, bilmirəm nə. Birinci uşaqdan danışırsınız, xəstəxan. Siz sonra niyə qızı götürüb gətirmədiniz ki, 11 il həmin o cəhənnəm atəşində yandı? Gəlmişdi. Bəli. De gəlsin. Biz buradaydı, biz qızı vermirdik. Bu kişi gəldi, uşağı oğradı, onu da əlindən aldı, qızı vermirdik. Oğramışam. Həmin vaxtı, yüz üçə zən gelinir. Günah üçə çıxılamaz, sən çıxasın meydana. Baxın, mən yalan danışıq, çıxasın meydana. Günah üçü. Adil 102 zən gələr. 102 zən gələr. Baxın, işlərin ağzını qaldı, bir yalan danışıq. Baxın, belə hamı yalan danışıq. Yalan danışma, ağır bir yox, yox, əgər 102-dirsə qeydiyyatda var. 102 ilə mi uşağı aldınız əlindən? Bəli, bəli, mənim yoldaşım zən yeriyim 102-yə də. Mən bütün məhləmi gəlib danışdıra bilərsiniz. Bizə inanmazsınız, gəlin soruşun. Əlindən alıblar, polislər yarı yoldan yalvardı, yapışdı, apardı. Biz də dedik, da getdi dolanaq. Getdi dolanaq.
Qavanda ağladı, qavanda diz çöktü. Mən də ürəyim dözmədi, niyyətim böyüməsin. Bizim nəslimizi araşdırın. Getmişəm, düzdür. Yaxşı qarşılayıblar, yaxşı belə bizə hörmət eləyiblər. Ancaq həmşə evlərində dava olub onların. Həmşə ata, ana, oğul birbirinin arasında. Nüşabə xanım, Nüşabə xanım. Baxın, etibar ölənə qədər bir hissədir. Təbii ki, bizim verilişə kimsə gəlirsə sıfırdan başlayırıq. Amma etibar öldü, deyilmi? Bununla da getdi qara torpaq altına, qayıtmayacaq, nə də heç bir iddiamlara cavab verməyəcək. Elə qayıtmasa yaxşı, elə insanın ölməyi yaxşıdır qalmağından da. Hayır, çox hayır. Ölünün dalıyla belə danışmaq olmaz. Bilin yaxşı, belə danışmaq. Ölü bu boyda daması, yox, niyə olmur? Ölü bu boyda stresə salmış daması. Yaxşı oluydu, yaxşı oluydu, niyə danışmaq olmur? Nüşabə xanım, insan düşməninə belə ölüm arzulamır. Mən şəxsən onu arzuluyurdum. Mən şəxsən arzuluyurdum. Çünki o qıza verdiyi zülümlərdən görmüşəm. Mən arzuluyurdum ona. Bəli, buyurun. Allahdan da bəlasını buldu. Allahdan da bəlasını verdi. O zaman heç yaraşdırmadım. O zaman bu hadisə baş verəndən sonra niyə 7 ay qaldı orada? Ya problem varsa həmən günü çıxmalıydı o qapıdan? Və yaxud da 7 ay sonra nə baş verdi ki, sizin... 7 ay mən kirayədə qalmışam, xanım. Mən ondan sonra gəlib evdə neçə ay qalmışam mən onun yoldaşımla. Bir ildən də çox. Nüşabə xanım. Buyur, buyur. Eşidirsinizmi məni? Eşidirəm, eşidirəm. Niyə kirayə gəlir? Bu kişi deyir ki, mən qarşı tərəfə xəbər verdim ki, qızınız bu işləri görür. O, qızı kimdən almışdı, Lalə xanım? Yəqin ki, Mahmuddan. Gəlsin qızının səhvini də axtaqqalının qabağına qoyarsın. Mən nə gəlmədiyim harayla? Açıq məktəbdə biyabır eləməklə dölüydü. Amma deyir ki, demişəm, səsini eşidən yoxdur, ona görə gəlib evdə. Telefonu göndərmişəm. Dəfələrlə deyir, atasına yıldım, dedim ki, bu ki, bir şərlə var. Nəcə şans verim ki, bu lata oynayam onunla? Deyir ki, etibarı əlinə alıb. Nəcə şans verim ona? Ay, ixtiyar kişi, elə o kirayə evi tutanda şansı vermişim. Nə yox ki? Bibis, bazıdan danışmışam. Nüşabə xanım, Şəfiqə xanımın sizə sualı var. Ay, Nüşabə xanım, deməli, uşağı bir yaşında uğurladı, kişi sizin sözünüzlə deyir amma, uğurladı, apardı. Bir yaşı, hal-hazırda uşağın 12 yaşı var. Yaxşı, bir yaşında uğurladı, apardısa və sonra qız da gəldi uşağın dalıcan barışdısa və sonraki evdən qaçmalara nə deyirsiniz? Evdən qaçmalı olmayıb onun. Şəfiqə xanım, adam danışanda insan Allahla danışar. Siz Allahla danışdınız da, siz bir Allahla danışdınız, ölən insanın haqqında elə söz dediniz. Ona görə mən də Allahla danışıram. Bəli. 3 dənə balıyıb ortada qoydu öldü. 2 dənə O üç dənə balıyı, sizin bu ceyhunə qoyub ortada, heç kim qoymayın. Bildiniz, ona görə ki, qulaq as mənə, mənə qulaq as. Əgər ceyhuna balalarının əlindən tutsaydı, onları sinəsinə bassaydı və desəydi ki, atanız ölüb, mən varam və məhkəmə onun xeyrinə qərar çıxardandan sonra, O, ora getsəydi, rayon icra hakimiyyətinə müraciət edəcəkdi. Rayon sovetinə, deməli, bələdiyyə, nə bilim, nə, o üz bu izə müraciət edəcəkdi hüquq mühafizə orqanlarına. Mən deyərdim ki, bugün Ceyhunə düzdür, amma Ceyhunə uşaqlarına maraqlanmayıb. Ceyhunə sərbəst yaşamaq istəyir, öz həyatı ilə maraqlanır. Hansı onlardan axsaqqal gəlib bir dəfə? Bəsdir. Nüşabə xanım, baxın. Xeyr, mən məhkəmələrə getmişəm. İcra qalmasın, uşaq danışdırılır. Uşaqdan telefon zəngləri olub dəfələrlə. Ola bilərsən götürlər. Dəfələrlə. Nə qalabı? Siz onun məhkəməsiniz, əlbəttə ki, onu tərifləyəcəksiniz. Onun tərəfini tutacaqsınız, amma mənim tərəfini tutmursunuz. Ola bilmir. Mən necə qaça biləm? Mən qaçan ana olsam, elə uşaqlarımı götürüb qaçaram. Elə bir şansım olsa, onu eləyərəm də. Bəli. Bildiyin nə var? Uşaqların taliyə maraqlandırır mənə, uşaqın da maraqlandırmır. Hadisə elə olmuyor. Hadisə elə olur. Biraz tədribəniz olsa bilərsiniz, hadisə elə olur. Getməyim, himayəçilikdən, icra hakimiyyətindən zadından soruşsayın. Belə danışdığınız elə vəkil söhbətiniz. Bəli. Emir bəli, mən razıyam ki... Ananın əlindən uşaq almaq olar, əgər ana uşağını istəyir. Qoşun, qoşun. Evdən oğrayıb satandı bu. Baxın, burada baş verənlər...
ən sakit duranları və heç efirə qoşulmaq istəməyənləri bizə zəng edib məni də bağlayın deməyə vadar edir. Bunlardan biri ixtiyar kişinin kürəkəni idi. Hətta xatırlayırsınızsa, o gün burada danışılandan sonra evdən çıxıb getmişdi. Bəli. Həmin o kürəkən burada danışılanlara biganə qala bilmir və hal-hazırda zəng edib ki, mən də danışmaq istəyirəm, məni də bağlayın. Bağlayacağıq. Biz bu telefon zəngləri nəticəsində doğruya gedib çıxacağıq. Yoxsa burada bu dəqiqə hamı özü üçün haqlıdır. Amma Emir müəllim, bir mövzunu demək istəyirəm sizə. Mən sizlə razıyam. Bu ölkədə məhkəmə sistemi var, sivil mübarizə yolu var. Amma bu hər hansı bir mülk davası deyil. Gedim məhkəmələrdə qalım. Bu hər hansı bir kiminsə bostanına daş atmışam, gedəcəm, üzr istəyəcəm deyil. Burada bir ana 3 uşaqsız qalıb. Bu ana nə gecə yatmamalıdır, nə gündüz yatmamalıdır. Yoxsa məhkəmələrə getdim. Cavab verin, cavab verin. Bu kişi çox güclüdür. Bu kişi çox güclüdür. Rayonda çox qəşək nüfuzu var, çox qəşək. Siz özünüz də deyiniz ki, yaxşı evi var, eşiyi var, sahəsi var. Sağlığına qısa yaradır. Valla o gün bu qız dedi ki, gedin onun evinin içində baxın, görün nə gündür. Allahımı yazdım. Hava yaxınmışam. Qorxur, qapısına yaxınlaşa bilmir o. Yalan, yalan. Məni 4-3 eləyirsiniz, niyə başa düşmürsünüz məni? O qız qorxur onu. Hansı asakalan gəlir? Mən xayiş edirəm. Onun oğlu da özün bəlkə ona görə öldürüb, Lalə xan. O itibar, özün bəlkə ona görə öldürüb. O cinayət üçün materiallarına baxmaq lazım. Məhkəməyə polisə müraciət eləyərsən, prokurorluğa. Vəkil Emin dedi ki, oğlunu sən öldürmüşsən. Bu gündən yanıma gəlirsən, mən ərzə yazıram, verir prokuratoraya. Qoy, təsdiq edərsən. Qoy, vəkillər, bir dəqiqə, bir dəqiqə. Vəkillər kollegiyasına da müraciət edirsən. Çünki bu adam əsasız itham sürdü. Ağır cinayətlərdə səni ayaqlandırdı. Bu gündən bu məsələ ilə bağlı. Təcrübəniz olsa bilərsiniz ki, onunla bağlı cinayət işi var. Cinayət işində o versiyalara qiymət verili var. Onun demək ihtiyacı yoxdur. Mən də verəcəm. Əyərlər o öldürürsən. Adam yapsın, kimisi olmuşam. Vəkillər kollegiyasında da verəcəksən. Prokurorluq orqanlarında da verəcəksən. Bəli. Təcrübəniz Şəfqə xam, o sözü efirdə deməzdir. Sən mənim təcrübəmi şübhələrəm. Gəlib efirdə bundan istifadə eləmir. Mən düz eləyirəm. Vəkil bilər nə danışır. Bildim. Danışmaq istəmirsin. Bəs nəyə etiraz edirdiniz? Ölüm səbəbi? Ölüm haradan başladı? Mən uşaq səbəbinə içmişəm. Mikrofon verir. Mən verəcəm. Mən verəcəm. Mən verəcəm. Mən müraciət eləyəcəm. Mən uşağımın haqqına çıxmışam. Müraciət eləyəcəm ki, vəkil düzgün itham eləmir. Vəkilin ixtiyarı yoxdur ki, kimisi ağır cinayətlərdə itham eləmir. Mən itham eləmirəm. Elədir. Mən deyirəm, onun ola bilsin ki, özünü öldürmə həkkində bıraxılma, atasının özünü hərəkətləridir. Eybi yoxdur. Onun dediklərinin nəticəsində deyil. Hara istəyirsiniz müraciət edin? Telefon zəngləri çıxsa zaten görəcəyiniz ki, Sən oturur yerində var şey burada. Elə mənim gücüm var eləmir, o ne? Sən da gücüm var, da gücüm var. Baxaba, Emin müəllimin dediyini özünüz etiraf edirsiniz. Belə sözlər... Mən uşağın gücünə çıkmışam bura. Uşağın müdafiə edirəm. Yox, o deyir, mənim gücüm var, bunu edirəm. O sizin dedin. Mən uşağın gücünə çıkmışam bura. Uşağı tələb edirəm. Uşağı tələb edirsən. Mikrofonu bir hesab ol, tamaşaçı səsini işitsin. Uşağa görə gücüm var. Bəli, uşağın hüquqlar çağırıram. Uşağa görə çıxmıyıbsınız. Mən uşağa yaşamışam. Uşağa görə çıxmıyıbsınız. Uşağa yaşamışam. Bizə lazım görür. Mən gidəm uşağa yaşamışam. O gücü uşağa görə vuram. Uşağa görə çıxmıyıbsınız. Ceyhunə özünü o... İddiası oradan gəlib başladı da. Efir gərgin və tədirdin keçir. Bizim efirimiz biraz sakitliyə riayət edəcəyik. Çalışırıq reklam fasiləsində çıxaq. Biz reklam fasiləsində ayrılmaq məcburiyyətindəyik. Zaman gəldi çatdı. Reklamlardan sonra qaldığımız yerdən davam edəcəyik. Biraz sakitliyə. Ceyhunənin anası doğrudanmı qızına gizlincə telefon verib? Yeri gəlmişkən, o biri nənə haradadır? İxtiyarın iddiasına aydınlıq gətirmək üçün əməkdaşlarımız Sumqayıtda oldu. Günlərdir səssiz qalan qadın nəhayət danışdı. Bir az da... Təsir dairəsi
qaldığı yerdən davam edir. Demişdim ki, kürəkən bağlanmaq istəyir və telefon bağlantısındadır hazırda. İndi mən onu salamlayacağım, amma bundan öncə demək istəyirəm ki, reklam fasiləsində mən mesajı dinlədim. İndi tamaşaçıya da dinlətdirəcəm. O mesajı ki, biz hamımız, biri mən şəxsən, neçə gündür onun üstünə düşürük ki, sən necə anasan, maraqlanmamısan. Maraqlanıb maraqlanmadığını o mesajla bizə sübut etmək istəyir. Mən də söz verdim ki, yayımlayacağım. Bir qədər sonra. Daha sonra əlimizdə bir görüntü var. Haqlı mübarizə apardığımızı göstərmək üçün o görüntündə yayımlayacağım. Çünki mənim üçün burada heç bir tərəf inciməsinlər. Həmişə özlərinə deyirəm, kim olursa olsun, heç önəmli deyil. Nə mənada önəmli deyil? Önəmlidir ki, bizim vətəndaşlardır. Amma hər kəs öz həyatını Allah verir, deyir, səndən hərəkət, məndən bərəkət. Özü bəzən istiqamətləndirir, yazır, cızır, pozur. Ağılla yazsınlar. Düzdür, heç kim heç nədən sığortalanmır, amma yenə də hər kəs istəyəndə özünü uçurumun dibinə ata bilir. İlk gün dediyim sözü yenə deyim, ixtiyar kişi yaxşı babadır. Ola bilər ki, yaxşı ata deyil. Ceyhunə ola bilər ki, yaxşı ana deyil. Çünki mən hələ bunun təsdiqini tapmamışam, bir mesaj o demək deyil. Amma buna baxmayaraq, nə Ceyhunəsi, nə ixtiyar kişisi, nə Mahmudu, nə bilmirəm, ilaxır bizi maraqlandırmaz. Yetərincə ağılları başlarında olan adamlardırlar. Bizi sabahımız, gələcəyimiz uşaqlardır dediyimiz üç uşağın taleyi maraqlandırır. O uşaqlar sevgiylə böyüməlidirlər. Bu baba da ola bilər, ana da ola bilər. Doğru böyüməlidirlər. Ki sabah cəmiyyətə layiqli evlad ola bilsinlər. Görək kürəkən bizə nələri deyəcək. Bu mənim üçün çox önəmlidir. Çünki neçə gündür susqunluğunu qoruyurdu, pozmaq qərarına gəldi. Və beləliklə, nədir kürəkənimizin adı, Nurə? Tamam. Hazırdır bağlantımız. Hətta... Salam. Salam, hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyirli olsun. Nə baş verdi ki, susqunluğu pozmaq qərarına gəldiniz, kürəkən? Biraz öncə vurguladınız Şeylinadə xanım. Ceyhunun yaxşı ana olmayıb, onun təsdiqini hələ biz tapmamışıq. Artıq mənə başa düşürəm ki, onun təsdiqi məndə var. Mən Ceyhunə sual vermək istəyirəm. Mehdizadə Cavad kimdir? Kim? Mehdizade Cavad. Tanımadın? Yok, tanımadım. Tanımadı kürəkən. Mehdizade Cavad Azəroğlu. Bunun vəsiqəsi telefonunun şəxsi telefonundadır. Mehdizadə Cavad Azəroğlu. Azəroğlu. Bunun şəxsiyyət vəsiqəsi Ceyhunənin şəxsi telefonundadır. Telefonumu Etibar rəhmətlik özü alandan sonra nə atıb, kimə nə atıb, onun mənə nə dəxlisi var ki? Görürsünüz, ya, nə danışır? Ölümdən sonra görün alandan. Mən şəkilləri atarsam. Sən nə tutub, bax, bu deyir. WhatsApp-la, alo. Bilirəm, bilirəm WhatsApp-la. Telefonum onun əlində də olurdu. Mən nə bilim o kimə nə atıb, mən heç kimi, elə bir adam tanımıram. Bu telefon, səndən başqa heç kimin əlində olmayıb. Ceyhun, hardan bilirsən? Sən mənim evim içində olmayıbsan, sənə nə deyib, sənə nə deyib, onu eləyirsən. Alo. Mən çox xahiş edirəm, imkan verək kürəkən danışsın. Aha, ixtiyar kişi sizə dair. Xanımların WhatsApp-la bir-birlərinə zəng eləmək məqamında ekran sıxan çəkili. Oğlanın da profil şəkili var, qızın da profil şəkili var. Danışdıqları yerdə mi? Ali. Aha. Əlinizdədir mi bu şəkil? Bəli, bu şəkillər əlindədir. Lazım olsa WhatsApp vasitəsilə göndərərəm. Göndərin.
ne bileyim vallahi ben yaşı... bir şekiller var ki. Adınızı çekti artık bildim. Ceyhun niye saklıyırsınız bugüne kimi bu şekilleri bu kadar? Bu şekiller artık Lale Hanım. Sönenin laf birinci tutulan telefonundadır. O telefon problem var. İşlemir telefon. Ben onu neçə gündə əlləşirəm, bugün səhər-səhər onu da zorla 2 dəqiqəlik atmışam, o şəkilləri götürmüşəm, ondan sonra telefon sönüb atılmır. Ama sizdə var. Mən, bəli, bu dəqiqə mənim əlimdə dediyim şəkil şəxsiyyət vərəqəsidir. Onunla görüntülü danışır. Bank kartı, kimsə gidip buna bank kartı atıb, buna bloçdurur. Neyiniz? Mən onu, mən evdən bayra çıxmadım. Mən Ceyhun ekibdəsə pul otuzdururdu. Bəli, bəli. Amma mən onu elə bir şey etməmişəm. Ay oğlan, ay, ne kimdir bu adı? Ceyhun. Ceyhun. O kart, karta kim pul otuzdururdu? Mən bilmirəm, telefonda kart var. Bilmirsən, sən niyə yalan danışırsan? Aha. Bank kartıdır, Kapital Bank'ıdır. Mən bilmirəm, oğlan bunu şofla pul otuzdurur. Yoxsa oğlan Ceyhun, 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 gəl belə danışaq. Ceyhun, gəl belə danışaq. Mənim telefonumda, hal-hazırda. Məndə də var. 500-dən çox kontakt var, 300-dən çox şəxsiyyət vəsiqəsi var, 200-dən də çox kart şəkli var. Nə olsun? Ayşə xanım, mən sizə sual verdim. Onu Devlə xanıma sual verdim ki, yəni tanımayacağı bir adamın şəxsiyyət vəsiqəsi bunun telefonunda nə qarır? Mən yenə deyirəm, telefonuma etibar alıb bir... Mən telefonu etibarda gizdən işlətməmişəm, işlət... Həmin şəxsiyyət vəsiqəsinin şəkili ilə... Ceyhun, bilirsiniz, Ceyhun, bilirsiniz mi sizin dediyiniz nə vaxt... Telefonu biz üçümüz müştərək işlədirdik. Sübut və yaxud Azər oğlu Cavadla Ceyhunənin münasibəti olduğuna işarədir. Bilirsiniz mi nə vaxt? O zaman ki, o dediyiniz video kol ki, screen olunub. Bax, hə, ikisi də eyni anda... Paralel danışırlarsa, tamam, biz bu yola çıxa bilərik. Ki kimdir, nə danışırdı, niyə? O skan nə momentdədir? Kimsə kiməsə zəng edir, ya Ceyhuna, oğlana və ya da oğlan qızım, onu bilmirəm. O zaman göndərin bizə, lap yaxşı. Telefon çağırdığı müddətdə, skan olub, ekran təşkişi var. Oğlanın da şəkili profildə var, Ceyhunanın da şəkili, təmiz düşür. Tamam, bizim... Ola bilər də profildə mən öz şəkilimi qoymuşam da burada nə var ki? Amma mən danışmamışam axı. Oğlan kimdir? O oğlan kimdir? Görüntü var əlində. Telefonumu mən yoldaşımla ikimiz bir yerdə işlədim. Şəxsiyyətdə də adres yazılır. Yəni, bunu tapmaq da çətin problem deyil ki. Bu, belə bir onun pis yolun yolçusu olduğunun sübutu da deyil. Adamı tapmaq lazımdır o zaman. Elə sübut eləyə bilərsiniz. Tapın, araşdırırız, görürüz bu oğlanın bu qızla nə əlaqəsi olub. Heç bir əlaqəm. Baxın, iddianı siz irəli sürürsünüz. Heç maraqlanmısınızmı kimdir ümumiyyətlə? Mən bunu büyünləri telefondan çıxartmışam. Mən büyünə kimi bilmirdim bunu. Telefon burası istifadə olunmadığı üçün telefon işləmir. Yaxşı, siz bizə atın o şəkli. Şəxsiyyət vəsiqəsində mən taparam. Mən gözüm üstə. Gözüm var olsun. Çox sağ olun. Sonra Ceyhun. Heç bir şey. Cavadı taparız. Sonra. Ceyhun, olar mən sənə bir söz deyim. Sən dedin, mən də deyim. De. Sənin oğlunun bir qulağı zəif eşidir, eləmi? Necə? Oğlunun, böyük oğlunun qulağı zəif eşidir, elə? Amma düzünü de, xahiş eləyirəm. Mən atasını olaraq, mən onu hiss eləməmişəm. Nə adiyyatı? Necə? Mən atası oğlanın kimi yalan və onu hiss eləməmişdən. Daha sən sözüm yoxdur, yalan danışırsan. Kişi vurub. Mən yaxşı vurub. Kişi vurub. Kişi vurub qulağını, uşağın qulağını vurub. Ordindi o. İçki içib, piyano olmuşdu, gəlmişdi bizdə. Dedi, hələ də atası bilmir. Dedi, hələ də atası bilmir. Bilsə, mən başımı kəsər ki, elə bir atanın evinə səni göndərirəm. Onu elə bu ixtiyar kişi hamını döydü. Mən sənə sübut eləyirəm də, mən sənə Sən döymək olar. Sübut səni heç kim döyə bilməz. Sübut sənin telefonundadır. Xalqın uşağıdır. Telefonda görsənin sübut deyil o. Yaxşı, sübut dediyiniz nə varsa hamısını bizə atın. Telefon üstə oğul kimi var. Atıram, bu dəqiqə atıram. Atıram, orada yayınlayam. Araşdırız, görürsün nə məsələ. Telefon hələ ki, əsaslandı, qulamış bir iddiadır. Göndərin, baxaq. Göndərirəm, göndərirəm. Anamın aldığı telefonda diyor. Anamın aldığı telefonda diyor. Anamın telefonda diyor. Necə? Şəxsiyyət vəsiqəsi çıxsaydı nə olacaqdı ki? Oğlanın şəxsiyyət vəsiqəsinin çıxması nə deməkdir ki? Ceyhunənin... O deməkdir ki, pis yola düşüb qadın.
Çox mühüm. Həmin oğlanın. Bəli. Mənim öz şəxsiyyətim işə görə. Evladı ilə. Oğlan tutub ha. Həmin telefon tutub bunda. Yazışmasını həmin telefon səsləndirirəm. Tutub. Day qırğın qıyamət səhər. Yox, axşam anası çatdı. Anası çatdı. Dedim budur sənin qızın. Atasını çağırdım gəlmədi. Bibisini çağırdım gəlmədi. Sən gözünlə çağırdım gəlmədi. İnanırsan mən sənə deyirəm ki, mənim telefonum mənim yoldaşım bilirdi. Dedi ki evdə mənim telefonum bilməz. Çünki bacımın telefonu yoxdur. Hər dəfə deyirdilər ki, İrana gedəndə şəkillər verirsən də. O sadəcə mənə aldı telefonu. Ola bilərmi ki, çox sərt kişi imişsən deyə deyir ki, yoldaşım bilirdi telefonum var. Mənim telefon işlətdiyimi mənim yoldaşım bilirdi. Mənim telefonum var. Sadəcə sizdən qorxusundan. Yox, yox, xeyr, yalan danışır. Bunlara yoxdur. Bir dəfə də telefon aldı. Bir dəfə də mənə telefon alanda evdə qırğın dava elədilər. Oğlunu döydü, oğlunun telefonu geri qaytardı dükana. Onun bütün paltarları tökdü, yandırdı. Özünə heç bir şey vurub, yandırdı. O yandırmaq rol idi. O zaman ailə qurmaq üçün plan idi. Mən də planın içində idim. Mənə bundan... Tamam, tamam. Bircə saniyə. İxtiyar kişi, bircə saniyə. İxtiyar kişi. İxtiyar kişi, bircə saniyə. Mənim bu sualıma cavab ver. Əgər yoldaşın xırda bir dava, telefonu bilirsə, digər şey, niyə sənin bütün əşyalarını töküb sənə belə od vurmaq istəsin? Mənə od vurmadı. Sadəcə paltarlarımı yandırdı, qızın gözü qabağında. Kamerada, həmin xanıma göstərmək üçün ki, mən bu insanı həqiqətən evdən göndərirəm. O səni istəyirdi, o səni sevirdi. Ceyhunə, bugünə kimi nə danışdın? Ceyhunə, Ceyhunə. O xanıma ki var. Sən bax, bugünə kimi nə dedinsə, mən sənə gördüm mü, qulaq astım. Bəzən İndi səsi də səsləndirəcəm. Özüm belə görsəm, yanlış eləmişəm. Mən bunu açıq etiraf edəcək adamam. Amma burada başdan ayağa səhvsən. Başdan ayağa. Sənin gözünün qabağında başqa qadına göstərmək üçün sənin mallarına od vurmaq. Düz deyil o. Vallahi elə deyil. Düz deyil, yox, mümkün deyil. Mən yuxardaydım, mənə dedi düşmə aşağı. Sübutun var mı hər hansı? Necə bir sübut? Biri bir söz deyən kimi sübut istəyirsən, var mı? Sən də elə belə kənardan diyanıb baxırdın. Yuxardan baxdım, dedi, qoy məni çıxartsın o evdə, mən çıxmaq istəyirdim. Dedi ki, mən sənə ancaq bu vasitə ilə çıxarda bilərəm. Başqasına elçi evdə arvadı. Mən neyinə məliyəm? Mənə dedi ki, boşanmaq üçün gedək ərizə verək, getdim verdi. Bu nağıma bəzi. Belə bir oyunu qurdu. Boşanmaq ərizə verirdiniz. Sən onu dərsdən barışırdınız. Sən onu vəkilə verdi. Sən onu necə yandırmısan ki, o sənin paltarlarını yandırır? Mən onu nə ilə yandırmısan? O bir plan idi. O qızı o evə gətirmək üçün. Çünki bunlar qızı qəbul eləməyəcəkdi. Bu doğru deyil. Telefon hacı tutulub. Bu doğru. Olan olub. Adıva da söz çıxıb. Üç uşağım var və qızlarım var. Mən bir qadın kimi, bir ana kimi səndən xahiş edirəm ki, Ceyhunə, çıx etiraf elə ki, belə olub, bu olubdur. O da uşaqları sizə versin. Ay Ceyhunə, dedikcə özünü qabinə salırsan. Lalə xanım və sənə köməklik eləyəcək. Sən əgər etiraf eləsən. Bəli, olsun açılacaq. Ceyhunə. Yeganə xanım, mən baltalamaram, ölməsinə icazə verirəm, amma deyilənlər doğrudursa yardım da etmərəm. Yox, ən azından uşaqlar üçün. Mən uşağın orada daha rahat qalmasını istəyərəm, nəinki. Uşaqlar üçün. Ceyhunə xanım, bu səhəli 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 xanım. Amma xahiş eləyirəm, ürək ağrısı ilə deyirəm bunu. O video var idiyə etibar can verir. Etibarın gözünün qabağında Ceyhunanın əlində telefon. Videoda düşüb. Birinci. İkincisi də ki, necə etibar bundan bezmiş şəkildə yandırırdı ki, o can verəndə yanında Ceyhunə var. Çox paradoksdur ki, sizin heç birinizin deyilində çox paradoksaldan. Vallahi həqiqət yoxdur. Deyirsən, dayı, videoda sübutdur. Videoda sübutdur deyə Ceyhunə ərin yanında əlində telefon. Sübutdur, ona dərman qoyulur, hər 5 dəqiqədən bir damcı atmalıdır ağzına. Mən hər işin gücünü danışıram, mən hər işin gücünü danışıram. Mən orada olmuşam. Mən saat 8-də orada olmuşam. Hastaxanaya mən müraciət edəm, dedik ki, mənə sonra verin. Leyla xanımın da bir təklifi var. Səndən öncə Tünzailə gəlmişdi, yəni eyni vəziyyət idi də, yəni Tünzailənin də uşaqları yoldaşında idi, ancaq o hamısını etiraf elədi. Nə inibsə, nə inibsə, hamısını etiraf elədi, hər şeydə açıldı. Onun heç ana sevgisi var idi.
Her şey açıldığına görə də her şey aydın oldu. Tünzalə burada müqayisədə daha bəli, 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 bəli. O bütün günahlar. Yəni onsuz da açılacaq. Yəni onsuz da eşə aydınlaşdırılacaq. Elə o saç şəkilləri danmıram ki, görürsüz, deyirəm ki, şəklim var, şəxsi şəkillərimdir. Yaxşı şəkillərim var. Bəli, Osman yoldaşım istəyib atmışam bunu. Heç bir dəxli yoxdur. Mən yoldaşımla bir yerdə olmuşam, telefonumdan xəbəri olur. Yoldaşı xəyanət tapdalamır. O gün siz özünüz dediniz ki, qadının təzyiqi vardı. Mən ona görə evdə idim. Özün demişəm. Səhər çıxmayacağam da. Mən səni o qadından evdən çıxardıram. Sonrasında mən səni geri gətirəcəm. O qızı cəmi dedə alıb saxlayıb sonra buraxacam. Pandemiyaya görə? Demədi ki, atacaq demədi. Mən pandemiyaya görə gəlmədim. Mən də pandemiyaya görə gəlmədim. Görünüş olsun ki, güyəm sən xəyanət edirsən. Şəfa əllərimizdədir, deyir Röya Musayeva. Və əziz gəncəllər, əziz şəkillər, Röya Musayeva Gəncəyə gələcək 25 noyabr tarixində. 26 noyabrda isə Şəkidə pasientləri qəbul edəcək. Əgər siz iflic, uşaq seribral iflici, skalyoz, asixandroz və kifoz kimi xəstəliklərdən əziyyət çəkirsinizsə, o zaman Röya xanımın bu səfərini əldən verməyin və aparın ki, uşaqlarınız 1-2 kurs müalicə sonra sağlamlıqlarına qovuşsunlar. Təbii ki, uşaq olsun bütün qadınların qucağında. Yox, əgər probleminiz varsa, sonsuzluq kimi problemə, yaxud digər problemlə ana olmağınıza mani olursa, o zaman yenə özümü gəncəllərə tutum. Deyim ki, 27 noyabr tarixində Yeganə xanım Əliyeva İstanbul Genetik Klinikasında pasientləri qəbul edəcək. Ana olmaq istəyən xanımlar və yaxud anasınız, amma hamiləliyiniz risklidir, sizə hər hansı bir risk yarana bilər. O zaman yenə də Yeganə xanımın yanına qeysəriyyə əməliyyatı, ginekoloji açıq qapalı əməliyyatlar, sonsuzluq kimi problemlə gəlməyin Bakıya. Özləri gəlir həkimlərimiz. Gəncəyə yığışın və həkimlərimizdən yararlanın deyirik. Günel Ümid isə Avropa Uşaq Nevroloqlar Assosiasiyasının üzvüdür. Ankara Tibb Universiteti, Sankt-Peterburq Beyin İnstitutu, Qazi Universitetlərində təhsil alıb və Günel Ümid Azərbaycanda ilk dəfə autizm spektr pozuntusu əlamətləri ilə gedən neyrometabolik və irsi xəstəliklərin, müalicəyə tabi olmayan epilepsiyaların, hərəkət pozuntularının, davranış pozuntularının, müxtəlif növ ataksiyaların, kognitiv pozuntuların, əqli və mental gerilik, nitq inkişafının ləngiməsi geriliyi, mitoxondrial xəstəlikləri müayinə və müalicə paketlərini tətbiq edir. Yığıb nömrələrdən ətraflı maraqlana bilərsiniz. Referans isə 2016-cı ildən etibarən hər birimizə dəqiq, keyfiyyətli və sürətli laborator nəticələri təqdim edir. Referans Klinik Laboratoriya Mərkəzindən Sumqayıt sakinlərinə şad xəbər var. Yenicə fəaliyyətə başlamış Referans Sumqayıt Tibb Mərkəzinə müraciət edərək laborator nəticələrinizi ən sürətli şəkildə 1 və ya 3 saat ərzində əldə edəcəksiniz. Bununla da qızıl qədər olan vaxtınıza qənaət etmiş, həm də artıq Sumqayıt şəhəri daxilində peşəkar tibbi xidmət əldə etmiş olacaqsınız. Referans Sumqayıt Tibb Mərkəzi Ulduz 0033-ə yığın. Səməd Vurğun küçəsi 119-da yerləşir. Əlavə məlumatları əldə edin. Günay Əliyeva, əziz xanımlar və bəylər, bu məlumatı diqqətlə izləyin. Bir aksiyaya başlayıb. Dekabr ayının sonuna dək ay yarım davam edəcək. Günay Əliyevanın göz mərkəzində ilk 100 nəfər üçün ən son lazer texnologiyası ilə eksimer lazer əməliyyatını 1200 manata deyil, cəmi 999 manata təqdim edir sizə, təklif edir. Qiymətə görün nələr daxildir. Əməliyyat sonrası bütün müayinələr və dərmanlar da daxildir. Bundan əlavə blefroplastika əməliyyatı 1000 manata deyil, cəmi 888 manata, kataraktan isə 650 manata qədər endirim ediblər. Zəng edib, maraqlanıb, ətraflı məlumat əldə edə bilərsiniz və mən az öncə referansa təşəkkür etdim. İstəyirəm referansın ambulans xidmətinə də. Ümumiyyətlə, bizim referansa, mənim referansa çox sevdiyimi hər kəs yaxşı bilir. Bizim referansa təşəkkür edim. Çünki dünən balacanın ayağı, indi mən bilmirəm, bax, anasan, getdimmi, maraqlandımmı, uşağının ayağı burxulmuşdu, ay Ceyhunə. Amma mən zəng etdim, həkim çağırdım, təcili tibbi yardım gəldi referansdan. Ən sürətli şəkildə Xəzərə yetişdilər və bizim Elfanənin ayağını müayinə etdilər. Azərbaycanın ən etibarlı özəl təcili yardım xidmətidir referans ambulans. Hər zaman hər bir təcili və təxirə salınmaz hallarda pasientlərin yanındadır. Ən qısa zamanda yenə deyirəm studiyamıza gəldilər, yerindəcə müdaxilə etdilər və onun ağrısının azalması üçün lazımi müdaxilələr olundu. Elfanəni mən çox istəyirəm. Elfanə ağıllı balamızdır. Ona görə deyirəm ki, dildə pərgər olmaq lazım deyil. Bax, dünən adi ayağı dedim ki, burxulub, ağrıyır. Bir dəfə məndən soruşdunmu, Ceyhunə? Bir dəfə yaxınlaşıb kimdənsə soruşdunmu?
ki uşağım ne oldu? Ayağı ağrıyordu. Ay Lale Hanım, yıxıldı mı, qaldı mı, durdu mu, getdi mi, uzandı mı? Soruşdun mu məndən güvendiğine soruşmadınız? Ona da masajı yatırmışam. Ona da masajı yatırmışam. Bir danışmasını. Belə şeyler de var. Mən getdim onun dalınca da. Dedim Elfana, gel bir dana anan yanına. Bəli, buyurun. Mahmud, niyə buradasınız? Kızına göre. Yok, yok, yok. Demeyin de şefim. Niyə buradasınız? Benim yerim o danışıda, o danıştım. Ya niye buradasınız? Kaç değil, o danıştım. Sizden soruşuram, niye buradasınız? Deyir ki, kızı o heyvan oğruyu, o danıştım, bu o deyip Şevket Hanım. Ben size sual veririm, niye buradasınız? 3 haftadır, bu niye, bak burada niye siz? Ben buradayım ki, gelmeyeceğim, bakıram. Bakıram ki o kişi, emeli başta özü danışır, özü deyir, özü təsdiqləyir. Hamısını, her şeyi öz qaydasında, özü həll edir. Neye göre sual verildi, neye göre? Neye göre gelmişimsə, özüm... Özüm də bilmirəm heç. Özüm də bilmirəm. Onda bir götdən nə lazım? Deyəsiz ki, Mahmud kişi, mən nəvələ... Deyanın bir də... Mən nəvələrim üçün gəlmişəm bura. Sən də yaxşı. Şapala çal biraz da. Mahmud kişi, mən elə bildim deyəsiz ki, mən bugün nəvələrim üçün gəlmişəm. Nəvələrim üçün gəlmişəm, bəli. Ondan da şirindir. Mən də nəvələ... Bayaqdan söz vermir, axı imkan verir ki, mən də bilmirəm heç, bilmirəm niyə görə. Mən sizə bir söz deyim. Mahmud kişi, yalan danışma. Mahmud Bey, yalan danışma. Sen nəvələrin üçün gəlməmsən, sən öz qızın üçün gəlmişsən, amma mən bunu alqışlayıram. Çünki qoymursan ki, qızın səhv də olsa, düz də olsa, batsa da, çıxsa da sudan, yenə də qızın yanındasın. Sən qızın üçün gəlməsən. Amma nəvə üçün gəlməmsən. Amma kəs qızın da öz balaları üçün, bax, belə can yandırıydı. Can yandırıb. Siz Ceyhunəni idarə edirsiniz, qoyun Ceyhuna öz balalarının gələcək talihini idarə eləsin. Qalmasın ortalıqda. Çox xaiş edirəm mən sizdən. Yox, deməmişəm ki, onu idarə edirlər. Sizin fikriniz düzgün deyil. Yeganə xanım, siz dediniz sual verim, verdiniz, cavabını aldınız. Mən də sizə bir sual vermək istəyirəm və onun cavabını istəyirəm. Çünki mən dedim ki, bizim bir qədər sonra təqdim edəcəyimiz mövzu da məhz bununla. Az öncə dedim ki, bir il qabaq burada çox təsirli bir həyat hekayəsi vardı. Hamını qınaq obyektinə çevirmişdi bir neçəsini. Hamını onlara təsəlli vermək üçün Lalə xanım yardım et deyə müraciətləri vardı. İndi o məqama toxunacağım. Amma orada da yenə evlad həsrəti vardı. Və biz çox zaman uşaqlıqda problem yaşayanda evlad sahibi olma arzumuzun da üstündən bir qırmızı xəç çəkilir. Və təbii ki, yenə də həkimlər bizə yardım edirlər. Şükürlər olsun, bugün texnologiya inkişaf edir. Yeganə xanım kimi həkimlərimiz var, bizə yardım edirlər. Uşaqlığın nədir və miomaların yaranma səbəbi ümumiyyətlə nədir? Bu suala cavab istəyirəm. Çox gözəl bir sualdır. Bugün elə Ceyhunəyə baxıram. Ceyhunada analıq hissini görmürəm. İnsan başdan ayağa hormonlar idarə edir. Gərək bir analıq hissi olsun. O hormonlar oynasın ki, bugün mən övladlarıma sevgi göstərim. Ceyhunə dünən yenə televizordan baxıram. İrfanə ilə çox çobut bir şəkildə danışırdı. Temboli qız uşağını evdə böyüdürsən və onun indi 14 yaşıdır, artıq hormonlarının dəyişən vaxtıdır. Çox mənfi təsir göstərir ona. Uşaqlıq miomaları son vaxtlar gündəmdə, ginekoloji gündəm olaraq çox rast gəlinən bir mövzudur. Uşaqlıq miomaları hər yaşda biz görə bilirik və uşaqlıq miomalarının üst sür növünə daha çox rast gəlinir. Intramural, subseris, submukoz miomalar olur. Bu miomaların yerləşməsindən, uşaqlıqda yerləşməsinə görə bir çox problemlər yarada bilər. Hətta yerləşməsinə görə bəzi xanımlarda hamiləlik olur və pozulmaya da gətirib çıxardır. Onun üçün də bəzən heç bir əlamətləri olmur. Ultrasəs müayinəsi zamanı biz bunları aşkar edə bilərik. Hər gördüyümüz öncələr belə idi ki, bəzən görürsən ki, xanımlarda ultrasəs müayinəsində miomaları görən zaman artıq onlara izah ediriksə, çox böyük bir təlaş keçirdirlər ki, yəqin bu miomalar varsa əməliyyat olunmalıdır, amma maalesef yox. Əgər 6 santimetrdən balaca bir miomalardırsa, heç də bunların əməliyyat olmağa lazım deyil. Həmin bu miomaların əmələ gəlməsinə səbəb hormonların dəyişikliyi nəticəsində xanımlarda bu miomaları görə bilərik.
Və bir də genetik olaraq, əgər anada və yaxud da nənədə, xalada miomalar olubsa, gələcək nəsildə də bu miomalara rast gəlmə ehtimalı vardır. Bunların və ya söylədiyim kimi yerləşməsinə görə də fərqlidirlər. Bəzən görürsən ki, subseroz miomalar bağırsaqları, sidik kisəsini artıq sıxırsa, bu xanımlarda böyük bir problem yaradır. Bəzən də görürsən ki, submukoz miomalar artıq endometruma doğru sıxılırsa, artıq burada hamiləliyin baş verməsində də problemlər yaranır. Onun üçün də artıq elə bir hallarla rastlaşırıqsa, biz həmin endometrumda olan miomaları endoskopiya ilə kəsib götürürük və artıq sonraki vaxtlarda rahat şəkildə hamilə qala bilərlər. Bəzən görürsən, hamilələrdə rast gəlinir. Həmin o rast gəlmə vaxtı, hamiləlik böyüyən vaxtı onlarda ayaqçıqlar olur və sonraki vaxtlarda nekrozlaşmaya gətirib çıxardır. Bu da hamiləliyin hər hansı bir həftəsində hamiləliyin inkişafdan qalmasına gətirib çıxarda bilər. Onun üçün də gündəmdə bu gün daha çox miomalar rast gəlinir. Bu da hormonal dəyişirlər və genetik olaraq olunmasına aydınlaşdırılır ki, bu Təşəkkür bu səbəbdə miomalar ola bilər. Çox sağ olun, Yeganə xanım. Həqiqətən də problemin vaxtında başını əzməsəniz, onu həkimə göstərməsəniz, böyüyər və hətta ən ümdə arzumuz olan ana olmaqda belə bizə mani ola bilər. Kimin ki qadınlıqla, uşaqlıqla bağlı problemləri var, ginekologumuz bir daha vurgulamaq istəyirəm. 27 noyabr tarixində İstanbul Genetik Xəstəxanasında olacaq. Yeganə xanımın indidən anons edim, çox mükəmməl bir səs-küy salacaq, yeni bir layihəsi olacaq. Bu anons olsun, özü olanda da xəbərini verərik inşallah. Və bir gün, günlərin birində, təxminən 9 ay bundan öncə ya 8 ay, bu studiyaya Meyxanım adında bir xanım gəldi. Nədir, Jale? Nə oldu, yadına mı düşdü o günlər? Deyəcəm, bir səbrin olsun. Çünki onlar burada o acını yaşayıblar birlikdə. Ona görə o elə reaksiya verir. Meyxanımla həyat yoldaşı Xəqani gəldi və burada əyləşdilər. Çox acı və belə deyim, acınacaqlı bir həyat hekayəsi danışdılar bizə. Biz hamımız təəssüf etdik. Təəssüf etdik ki, indiki zəmanədə bu cür insanlar var. Qısaca baxaq söhbət nədən gedir. Daha sonra sizə veriləcək bir xəbərim var. Təhsil dairəsinə müraciət etmə səbəbiniz nədir? Oradan başlayaq. Evlad üzrünə həsrət qaldıq. Qohumdan, əqrəbədən uzaq baxdılar da ki, tuaya nişana çağırdılar ki, bunların evladı yoxdur, sonsuz nəyə çağırıq bura? Mən üçün evlad nədir, nə bilim. İstəyərəm ki, o olsun. Adamın qulağı eşidə-eşidə xonçanı götürürlər, kənara qoyurlar ki, bu sonsuzun gətirdiyi xonçadır, bədlik gətirər. Sizə buradan deyirəm ki, siz kimsəsiz deyilsiniz. Sərdar Çelik gəlsin, xoş gəldiniz. Eski analizlerin hepsini alsınlar, klinikaya gelsinler. Önce bir ultrason muayenelerini yapayım. Hı hı. Eğer ana ata olmaya engel bir durumları yoksa inşallah yapacağız. Boynunuza götürürsünüz. Götürürüz. Her zaman götürmeye. Olduğu kimi tam temennasız. Sorunsuz, sorunsuz. Sonsuza kadar değil. Ve indiye kimi yadımdadır. Efir bitti. Yaxınlaşdılar, əl-ələ tutmuşdu Xəqani ilə Meyxanım. 21 il evlat yox, amma sevgi tükənmir, sevgi daha da artır. Yaxınlaşdılar, indi artıq 22-ci ildir, onda 21 idi. Yaxınlaşdılar, dedilər ki, Lalə xanım, orada niyə deyirəm kimsəsiz deyilsiz? Bizə kimsəsiz deyirlər, bizə yetim deyirlər. İkinizdən başqa kiminiz var ki deyirlər? Bizə sonsuz deyirlər. Bizim apardığımız xonçaları evlərinə buraxmırlar. Bizi toya dəvətnamə göndərib çağırmırlar. Bizi heç bir uşağı qucağımıza götürməyə qoymurlar. Yəni, mən təəccüb içində idim. Dedim ki, həqiqətən mi sizə bu qədər açıq mı deyirlər? İnanmırsınız, dedi, gəlin çəkin, bizim ətrafımızda kimsə yoxdur. Çünki biz sonsuzuq. O zaman bir söz demişdim, indiyə kimi xatirimdədir. Dedim ki, Meyxanım Xəqani, siz Allah deyin, çünki biz burada Allah ol deməsə, oldura bilməyəcək bəndələrik. Siz Allah deyin, mən vasitəçilik edim, Sərdar Çelikdən rica edərəm, nə var edər? Sərdar bəy,
mən sizin üçün çox darıxıram. Buradan deyim, yəqin ki çatacaq qulağına. Bütün ekspertlər də mən sizin üçün xüsusi darıxıram, yerinizi görürəm burada. Çünki sizin bizə yaşatdığınız o sevinci, o bəxş etdiyiniz dünyanı burada kimsə edə bilmir. Çünki siz, deyim mi o nə etdi? Deyim mi nə etdi? Deyim. Deyim, onu da baxın, bura görəcəksiniz. Nəndi balam, di balam, nəndi di, nəndi balam, nay nay nay, nəndi balam, nəndi balam, di balam, nəndi di, nəndi balam, nay nay nay, nəndi di. Əmir xanım bizim Mamalıq və Ginekologiya İnstitutumuzə ilk dəfə 28 həftəsində müraciət eləmişdir, vaxtından əvvəl doğuş təhlükəsi ilə. Biz onu bizim şöbədə hamiləli patologiya şöbəsindən qospitalizasiya elədik, nə lazımdır müayinələrdən apardıq, müalicələrin elədik və onların nəticəsində biz hamiləli 36-cı həftəsinə qədər çatdıra bildik. Bəli, 36-cı həftəsində xanımda dölyanı mayın vaxtından əvvəl axması qeyd olundu və təcili gecə biz onu kesəriyyə əməliyyatına götürdük. Şükür Allah, hər şey yaxşıdır, heç bir problem yoxdur, nə anada, nə uşaqlarda, körpələrdə. Uşaqlar 2 kilo 100 və 2 kilo 200 doğuldular, 2 oğlan uşağı. Uşaqlardan birinin ürəyində pulmonar hipertansiyon olduğuna görə biz onu reanimasiya şöbəsinə qoyduq və orada hardasa bir 2-3 həftə miqdarda belə qaldı uşaqlar orada, bir tay orada qaldı, 2 kilo 200 olan. Pulmonar hipertansiyonunda müalicə olunandan sonra venosonografiya və abdomen uzilləri hamısı olunurdu. Şükürlər olsun ki, müalicənin sonu çox gözəl effekti oldu və effekt verdi bizə. Yəni, uşaqların vəziyyəti kafidir, yaxşıdır, indi evə yola salırıq artıq onları. Mama Ginekologiya İnstitutunun bütün həkimləri, uşaq mesestralarına, hamısına təşəkkür edirəm. Hamısı böyük əziyyət çəkdilər. Uşaqların üstündə çox böyük əməkləri var. Hamısına minnətdarlığımı bildirirəm, təşəkkür edirəm. Lalə xanım, Azərtay, Sərdar Çelik, Allah köməkləri olsun, bəli, onların əziyyətləri böyüdür. Meyxanım, neçə ildən sonra anı oldu? 22 ildir. Göydə Allah, yerdə bəndələri var, həkimlərimiz var. Bakı Medqalın işləyən Sərdar doktora təşəkkürümü edirəm. Lalə xanıma çox-çox təşəkkürümü bildirirəm ki, bizə quzaq açdınız. Özümə inanmıram ki, Allaha and olsun, uşaq olandan söhmək, cəmaatımın, Allah canını sağ eləsin ki, cəmaat məndən çox söhünür Allah haqqı. Bəli, bəli, bu neçə ildə, 22 ildən sonra ata olmaq mənə nəsib oldu, olmayanlara qismət olsun. Belə, həqiqətən də bu mənim üçün böyük xoşbəxtlik, bu mənim üçün böyük uğurdur. O bir alqış var, valla qoymayacaqlar, sonra öz nəvələrimi elə çox istəyim mən. Mən o deyirləri, səni görüm nəvə bassın, məni nəvə bassın, bilirsinizmi? Zaman-zaman təqdim edəcəm, çünki hamısı artıq 9 aylıq, 8 aylıq uşaqları daşıyırlar bətinlərində və evlatlarım dalbadal gələcək, nəvələrim mənim. Valla, Vahid müəllim, bası be məni nəvə, xəbərimiz yoxdur. Amin, amin. Çünki, amin, ilahi amin. Çünki... Çünki çox doğru. Çünki ard-arda gəldi. Siz inanın. Sizə bir söz deyim mi? Bir meyxanımın xəbərini işləndə, bir də bir xəbər var. Onu özüm getməliyəm. Gözləyirəm. Nəticəsini görən kimi sizinlə bölüşəcəm. Səhər ilk dəfədir ki, öz-özümə durmuşam. Dünyanın xoşbəxti mənəm dünyada deyirəm. Çünki... Amin. Çünki... Bir evdə 22 ildən sonra 2 qoşa, özdə oğlanlara biz nə deyirik? Düşmən çəpəri. Qız əgər atanın nazı duzudursa, ay Allahım, buna bax, sizə quzu kəsərəm mən. Adlarını da deyim sizə. Soruşacaqdınız mı? 2 oğul balamız, biri Ömər, biri Adəm. Allah başatan etsin. Ay, bu mahnı mənim üçün, amma təşəkkürlər. Dünyanın xoşbəxti mənəm dünyada. Dünyanın xoşbəxti mənəm dünyada. Şükürlər olsun.
Allahıma sonsuz şükürler olsun. Təbii ki, ilk xəbəri eşidəndə etdiyim iş əllərimi göyə açmaq. Allahım, çox sağ ol. Sənə minnətdaram. Yaxşı ki, sən ol dedin bu işə dedim. O ol dedi deyə bu iş oldu. Və bu işdə vasitəçi etdiyi üçün nə qədər təşəkkür etsəm az. Bir evdən körpə gülüş səsi gələcək. Bir evdə soyad davam edəcək, nəsil davam edəcək. Murad Dadaşova, çox təşəkkür edirəm. Həmişə xeyir iş olan kimi deyirəm ki, sağ ol Murad müəllim. Yaxşı ki, o vaxt dedin ki, Lalə, gəl bu verilişi apar. Ona borcluyam. Vasitəçi olduq və mən Sərdar Çeliyə xüsusi təşəkkür edirəm. Çünki xüsusi diqqətlə, həssaslıqla yanaşdı, bəli, gəldi, belə etdi və iki evladımız da sağ-salamat dünyaya gəldi və təbii ki, bütün bunlar olandan sonra biz xəstəxana seçimində yanılmamalıyıq. Bizim təbib adlı dostumuz var, heç bir zəngimizi boş geri qaytarmaz, təbib bizə yardım edər, doğru istiqamət göstərər, sağ olsun, insanlar həmişə sağlam olsun, təbib də onların yanında olsun və mən xüsusi təşəkkür etmək istəyirəm Elmi Tədqiqat Mamalıq və Ginekologiya İnstitutuna və şəxsən Cəmilə xanıma. Çünki mən neçə ki deyirəm a gələcək nəvələrim, ərk edərək ora zəng edəcəm. Çünki onlar öz vəzifə borcları ilə yanaşı insaniyyət borclarını da yerinə yetirirlər. O uşaqların hər biri həm də Cəmilə xanımın nəvələridir. Cəmilə xanım ağ xalatı çox böyük şərəf və məsuliyyətlə daşıyır. Cəmilə xanımın simasında, institutumuzda və Meyxanımın evlatlarının dünyaya gəlməsində, hətta onların əziyyətini çəkib, o su verib başlarına sığal çək, kim varsa həkimləri dünyaya gəlməsində işte hər birinizə sonsuz şükran və hörmət və sevgi ilərimi bildirirəm. Çox sağ olun. Çox gözəl, çox gözəl hissdir, çox gözəl anlardır. Amin, çalışacağım sevindir. Çünki mənim hələ deyirəm də yoldadır nəvələrim, gələcəklər. Amma hər kəs belə sevinclə, alqışla, belə fərqli hisslər, gözyaşı. Amma bircə Röya xanımın bu xəbərə reaksiyası diqqətimdən yayınmadı. O çox kövrəldi ilk saniyədən etibarən. Sona qədər də hətta ağladı. Niyə Röya xanım? Ümumiyyətlə, mən uşaqlara qarşı çox həssasam. Bilirəm. Bilmirəm, bu mənim ixtisasımdan mı irəli gəlir. Və mən çox görmüşəm ki, 20 ildən, 15 ildən sonra övladları olub, amma serebral iflic diaqnozu ilə olan uşaqlar çox görmüşəm. Allah bütün balalarımızı xoşbəxt eləsin və sağ-salamat dünyaya gəlsinlər. Amma ki, o valideynləri görmək mənim üçün biraz çətindir. Bəzən olur ki, evdə iki uşaq olur, üç uşaq olur, sağlam olur və bir uşaqda problem olur. O, haradasa bir... Amma elələri var ki, yəni onlar 12 ildən sonra olan var, 20 ildən sonra olan var. Mən çox-çox üzr istəyərək... Sizə çətindir, amma onlar sizi görəndə necə sevinirlər? Niyə? Çünki bilirlər ki, qısa müddət ərzində serebral iflic olsun, kifoz, osteoxondroz, siz həll edəcəksiniz. Özəm, mən həmişə bir söz deyirəm, hər dəfə də deyirəm, bunu Röya xanımdan soruşacağım. Çünki sizin haqqınızda məlumat verəndə, Anat Baniel metodunu ölkədə tətbiq edən yeganə xanımdır Röya xanım deyirəm. Nədir bu Anat Baniel metodu? Bunun cavabını sizdən alım ki, deyəndə daha ürəkli qəbul edərkən, əslində valideynlərin özü belə bilmədən biz onlarla işləyirik. Bu, Ağcabədidən bizə müraciət edən bir valideyn ana var. 12 ildən sonra övladı olubdu və serebral iflicdir qızımız. Ana bizdə 3-cü kurs müalicəsini bitirdi və dedi ki, Röya xanım, siz özünüz də bilmədən əslində birinci məni sağaltmışsınız. Çünki mənim həyat eşqim oyanıbdı. Mən deyir, hətta belə dedi ki, mən həyat bacamı düzəltdim, evimi remont elədim. Uşağım sağaldıqca mən də sağalmağa başladım. Anat Baniel metodu 9 təməl əsasın üzərində qurulubdur. Bu metodla biz beynin özünü yeniləmə yetənəyindən yararlanaraq hüceyrələrin aktivləşməsinə, beyində gedən sinirlərin aktivləşməsinə gətirib çıxarda bilirik. Yəni, məsələnin əzələdə deyil. Əslində, beyində bitdiyinin izahıdır. Anat Baniel metodu ilə belə bir, hətta onun kitabında da yazılıb ki,
8 yaşında uşaqla, 8 yaşında meymunu, çünki məməli heyvanlar içərisində insana ən yaxın olan meymundur, müqayisə etdiyimiz zaman nə olur? 8 yaşında meymun çox aktivdir, ağaca dırmana bilir, yəni ki, tullana bilir. 8 yaşında uşaq da bunu edə bilir. Fərq nədir? 8 yaşındakı uşaq musiqi alətlərində ifa eləyə bilir, riyazi bilikləri var. Deməli, burada əsas nədir? Beyindir. Bizim anatomiyal metodu ilə etdiyimiz budur. Fərqindəlik hissi buna deyirik. Uşağın duyu üzvlərinin yaranması, uşağın eşitməsinin, görməsinin, dad bilməsinin, yəni ətrafa olan reaksiyasının olması bizim daha yaxşı, daha tez nəticə almağımıza gətirib çıxardır. İllərlə müalicəvi bədən tərbiyəsi ilə müalicə alınan uşaqlar var ki, analar deyir ki, heç bir nəticə yoxdur, 8 ildir gedirik, 10 ildir gedirik. Axı biz dayanmamışıq, doktor, niyə heç nə yoxdur? Çünki beyin bunu qəbul etmir. Artıq beyin əzərədə olan mexaniki hərəkətləri qəbul etmir. Və ilk öncə uşağın ətraf mühitə reaksiyası. Əgər ki, bu fərqindəlik hissini qazandıra biliriksə biz uşağa, gerisi öz-özlüyündən gəlir. Çünki fiziologiya bərpa olunur. Yəni, biz xüsusi bir şey etmirik. Fiziologiyanı bərpa edirik. Çox sağ olun. Təşəkkür edirəm sizə, Röya xanım. Bir daha vurgulamaq istəyirəm ki, evlatlarınız iflic, uşaq seribral kifozdur, osteoxondrozdur, əziyyət çəkirsə, indi çantalar ağırdır, bel əyilir nisbətən. Bunları problem etməyin. Əziz gəncəllər, 25 noyabrda Gəncə şəhərində olacaq bizim Röya xanım. 26 noyabrda da Şəkidə. Həqiqətən də röyanızı gerçəkləşdirəcək bir xanımdır Röya xanım. Evlatlarınızla bağlı röyanı. Odur ki, yaxınlaşın və faydasını görəcəksiniz. İnanıram ki, siz də bizə öz təşəkkür payınızı əskik etməyəcəksiniz. Ana. Ana olmaq az öncə burada sərgilədiyimiz o hisslərdir. Kim ki anaydı, bu görüntülərə fərqli yanaşırdı. Biz çox dedik ki, sən niyə uşaqlarınla maraqlanmırsan? Düzdür, əmsinin yoldaşı yığdığı bəzi fikirlər özü də deyir, amma mən əsas götürürdüm sinif rəhbərinin uşağın zəng etdiyini. Çünki müəllimə yalan danışmaz və müəllimə dedi ki, ana kimi heç vaxt maraqlanmır evlatlarıyla. Bundan sonra dedi ki, bir səs verəcəm yazısı. Baxın, görün, mən uşaqlarımla danışmışam, yoxsa buradakı Elfanədir, deyilmi? Və Elfanə ilə onun danışığı. Yaxşıyam, Adət xala gün nədədir? Yaxşıdır. Ana üçün darıxmırsan heç? Darıxıram. Bəs dedin ki, orada baba gid məni ölkətsə də mən sənsiz qala bilmərəm. Necə qalırsan orada məsiz? Mən darıxıram axı sən üçün. Hər gün sənin haqqında sənlər danışırlar. Elə deyəcəklər, elə deyirlər ki, elə sənin beynivi doldururlar ki, ana pisdir. Elə danışırlar ki, ana pisdir, ona görə sən məndən küsəsən, ona görə. Mən zəyin vurdum o günləri, baba dedi ki, danışmayacaqsan, qoymayacam danışasan, uşaqlar sənə nifrət eləyəcək, elə dedi. Əli səni götürdü bilsən, nə dedi? Nə dedi? Demədi sənə, gələməcə. Hə, bilirəm, eşitdim, baba qışqırdı ona, o da elə dedi. Əli balaca o. O balacadır da, nazım, o bilmir, heç nə bilmir, balacadır, sən böyüksən. Sən başa düşürsən, sən heçə qızımsan. Yaxşıdır, onun vaxtı gedir. Deyir, Elfana gəlsin bura, oynayaq. Ana evləri zadı qəşək remont elədi burada. Elə qəşək düzətmişəm, sənin öz otağın var. Qəşək hər şey alıb ana sən üçün gələrsən, yaxşı nazım. Məhkəmədə orada danışdırsalar, deyəsən, mən anamla getmək istəyirəm. Sonra da sədir. Nənə ilə babanı da istəyirəm, mən tətildə göndərəcəm də. Mən onlar kimi deyiləm ki, sən bilirsən də məni. Baba söz vermişdi, 10 günlüyünə göndərəcəm səni, göndərməm. Göndərməz, onlar yalandan elələdilər, məni səndən ayırdılar, dedilər ki, bu şey eləsinlər. Nə danışırlar, Elfanə, məndən nə deyirlər? Heç nə, xəbərlərdə son qayıtı götürürlər, elə xarabı da olsun qalır. Heç nə olmaz, nazmalar böyüdürlər, heç nə olmaz. Təxminən bu yönümdə olan bir yazışma. Uşaq ortada qalıb. Harada olur, nə bu? Haçan olur?
Məktəbdə müəlliməsinlə. Haçan. Uşaq ortada bir saniyə. Nə zaman olmasına nasıl olmayaraq bu mesajlaşma deyil ki, deyək ki, düzüblər, qoşublar. Burada faktiki uşağın səsi var və uşaq da deyir ki, mən demişdi baba 10 günə, bəli, geri qaytaracam səni, amma qaytarmadı. Mən inanmaq istəmirdim ki, uşaqlar sizin sözünüzlə. Mənim evimə gəlib, mənim uşağı aparan vaxtında çəkmişdim. Mən nə deyirəm ki, gəlib uşağımı aparmışam da. Bəs bəyək nə yaparmışam? Nə yaparmışam? Oğlumun ili olub, dediniz ki, gələrik. Niyə gəlmədiniz? Niyə gəlmədiniz? Mən sizə sual verirəm. Söz verin ki, siz niyə aparmamışsınız? Uşağı aparmışam. Qəli rəhmət eləsin. Aparmışam ilə. Bir saniyə. Qarşıyım. Gələrsiniz ilə. Sənin qanımı tökərəm o qapıya girsən dedim. Ay, verin bir dəqiqə danışım. Lalı xam, bura buna oxşar bir şey. Mənim yaxınlarımın, bir yaxınlarım var. Onların başına gəlmişdi. Deməli, ailədə belə oğlu rəhmətə gedib. Və onlar indi məcbur bu gəlini uşaqları ilə saxlayırlar. Cavan gəlini. Gəlir sizin. Zaman çatanda reklam fasiləsi hər dəfə mani olur. Bu hekayəni yadda saxlayın, bizimlə bölüşərsiniz. Biz reklam fasiləsinə kimdir zəng edən? Tamam, bir xanım telefon bağlantısında olacaq, geri dönər dönməz. Məşhur aktrisanı ailə ilə düşmən eləyən səbəb nədir? O dərdini təsir dairəsində danışacaq. Birazdan. Mən sizə bir söz deyim, Sona xanım. Deməli, anonslardan artıq hər kəs söhbətin sizdən getdiyini bilir. Çünki mən ötən həftə demişdim ki, biz gələn həftə burada əyləşəcəyik, problemləri danışacaq. Artıq iki nəfər. Respublikada çox tanınmış olan müğənnilərimiz zəng edib sizə dəstək nümayiş etdirirlər. Hələ söhbətin nədən getdiyini bilmədən, problemin nə olduğunu bilmədən sizə dəstək nümayiş etdirirlər. Amma onların içində biri var ki, deyir ki, Sona xanımın mövzusu olan kimi məni telefonla bağlayın. Çünki mənim demək istədiklərim var. Ola bilər o heç bu mövzulara toxunmasın, mən deyəcəm onları deyir. Biz sabah çalışarıq ki, həmin müğənnimizi telefon bağlantısı yaradaraq efirə qoşaq. Bunlar sabah baş verəcək. Bugün nələr baş verəcək? Bir qədər sonra bir telefon bağlantısıda. Əməkdaşlarımız deyir ki, Lalə, yenə telefonlar dayanmır. Xüsusən də Astaradan gələn zənglər yağış kimi yağır. Çünki söhbət fərqli məcraya gedir. Və burada bircə söz deyəcəm, amma açıqlamasını sabah verəcəm. Ceyhun ki, az öncə qoşulmuşdu, bir adam adı çəkdi. Ceyhun nədən soruşdu ki, kimdir? Əksəriyyəti burada oturan ekspertlər çox savadlıdırlar, amma Şəfiqə xanım, Emil müəllim və mən, kim ki hüquqı oxuyub, biz hüquq psixologiyasında oxumuşuq və biz sualı verəndə mən həmişə mütləq insanların gözünün içinə və rənginə, bənizinə, özlərini aparmasına baxıram və mən sizi əmin edirəm ki, Ceyhun, Cavad kimdir sualını verəndə mən Ceyhunənin simasından cavabı tapdım. Kim necə tapdı bilmirəm. Bir haqqı zəngə də mən fikir bildirmək istəyirəm. O zəng bayaq elə-belə sual vermədim ha ki, ondan vaxt olub zəng. Zəng 2019-cu ildə məhkəmə prosesində olub. O zaman Ceyhunənin onu da uşağı toğlatması ki, məhkəmədə məni deyərsən, o da düzgündür. Ondan sonra düz bir il, 9 ay deməli iş gedib və deməli uşaqlar Ceyhunəyə verilməsinə baxmayaraq, qətnamədən 11 ay keçməsinə baxmayaraq yenə də xanım uşaqlarla görüşməyib, uşaqları axtarmayıb, babanın qapısına polislə gəlməyib, müvafiq orqanlara müraciət eləməyib. Başa düşürsünüz. Və Şəfiqə xanım, yatmalıydı onun qapısında. Və Ceyhun dedi ki, bir şəkil var, o şəkildə Ceyhunə və sözü gedən həmin Cavad var, deyilmi? Mən də dedim ki, göndər o şəkli. Göndərdi.
Və mən reklam fasiləsində o şəklə baxdım. Dediklərində həqiqət varmı, yoxdumu? Sabah gətirərəm bu monitora görərsiniz. Davam edirik. Bir qədər sonra bir zəng var, onu bağlayacaq. Əziz Astara sakinləri və yaxud kimsə Ceyhunə tərəfdən zəng etmək istəyirsə, hamınıza buradan bəyan edim ki, biz bütün zəngləri bağlayacaq sadəcə sıra-sıra. Tamam mı? Amma bütün zəngləri alacaq, hər kəsin fikrini eşitmək istəyəcəyik. Mən istəyirəm, bizim bir balamız vardı, Oğuzdan gəlmişdi, anası Xəyalə xanımla. Xəyalə xanım, gəl, xoş gəldin. Bizim Murad Yarəhmədov vardı, problemi vardı. Ay, Murad, xoş gəldin. Murad çox da şirin balamdı mənim. Gəl, görüm, gəl, necəsən? Kişi bala. Yaxşısanmı? Yaxşısan. Sən həmişə yaxşı ol. Mən dedim ki, Leyla xanıma, Leyla xanım, yaxınlaşa bilərsinizmi bura? Leyla xanıma əmanət edək, çünki onu Narınç xanıma vermək istəyirdik. Narınç xanım dedi ki, çox şirindir. Leyla xanımın xəstələri də özünə bənzir, gülər üzlülükdə. Dedim ki... Oradakı, ay sağ ol. Dedim ki, Narınç xanım bizim balaya psixoloji dəstək dedi, edərəm. Amma onun daha böyük problemi var. Onun başına oksigen getmir. Boğazında, burunda və qulaqda problemlər var. Onları çözsəniz, mənə problem deyil. Tamam dedim, Leyla Zülfüqarova var, çözərik bunu çox qısa zamanda. Leyla xanım əmanət edəndə də dedi, baxım, ola bilər, heç əməliyyata ehtiyac olmasın. Müayinə edək. Baxdınız, biz görüntüləri görürük, incələmişsiniz ən xırda detalına qədər. Və nə qərara gəldiniz? Müayinə mi edirik, yoxsa müalicə mi, yoxsa daha doğrusu əməliyyat mı? Yəni, xəstənin anasının şikayətlərini dinlədim, müayinə dirədik, endoskopi müayinə elədik, indi hal-hazırda da göstərdik. Ki, bunu təsir dairəsi adından geçsəniz, sizə ödənişsiz edəcək. Bu müayinənin əsasında qərara gəldik və orada da göstərəm ki, yəni, burun əti 3-cü dərəcədir. Boğazda da, yəni, xroniki tənziliti var deyə, boğazda əməliyyat olunmalıdır. Həm boğaz əməliyyat olunmalıdır. Analizlərdən də keçirdik. Rengin müayinəsi də təkrar elədik ki, dəqiqləşdirək. Yəni, qərara gəldik ki, inşallah burun-boğaz əməliyyatı olunacaq. Əməliyyat, müalicəlik heç durum deyil. Burun-boğaz deyirsiniz, ikisini də eyni anda mı edəcəyik? Bəli, bəli, eyni anda. Deyə gülə edəcəyik, biz əməliyyatları da deyə gülə edirik. Həkimi sevirsən, qorxmursan ki həkimimizdən. Gəl, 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 gəl həkimi, yox deyir, kişi belə olar, baxın, bu yaşdan əməliyyatdan qorxmur, çünki mənim də Leyla xanım kimi həkimim olsa qorxmaram. Mən bilirəm ki, bir çox analar evladlarını həkimə aparanda çox istəyirlər ki, o həkim onun evladını gülə-gülə qarşılasın, ona nəvaziş göstərsin, o uşaqlar ağlamasınlar, həkimdən qorxmasınlar. Bax, mən belə analara demək istəyirəm ki, axtardığınız həkim Leyla Zülfüqarovadır. Ora gedən uşaq ikinci dəfə qaça-qaça gedir. Baxın, əməliyyata gedəcək, həkimdə necə sevgi dolu baxışlarla, gələcəm deyir, qorxmuram deyir. İnşallah nə zaman edirik əməliyyatı? Dəqiqləşdirin birinci gün inşallah. Birinci günə nəzərdə tuturuq ki, edərik. İnşallah birinci gün bizdə qonaqsız. Edəsi olsanız məlumat verərsiniz bizə. O sizə əmanət, siz də Allaha əmanət. İnanıram ki, heç kim, inanıram ki, bu sarı balam gülə-gülə əməliyyat olunandan sonra da gələcək və hər şey yaxşıdır deyəcək. Leyla xanım, bir daha deyirəm, əziz analar, evlatlarınızda qulaqdır, burundur, boğazdır, nə problem varsa aparın, öz balası kimi əziz deyəcək, müalicə edəcək, sonra da sağlam sizə təhvil verəcək. Leyla xanım, təşəkkür edirəm. Çox razıyam sizdən də. Sağ olun. İlk öncə dəyərli ekspertlərimizi salamlayıram, sizi də salamlayıram, Leyla xanım sizi də. Köməkli elədiyiniz üçün çox sağ olun. Hələ qoy əməliyyat olsun, sağ olu soru alaram. Yaxşı? Deyərəm, sağ olun. Tamam, təşəkkür edirəm. Çox sağ olun. Ay, sənə mən quzu kəsərəm. Sən heç buradan gedəcəyi oxşamırsan. Sən qala bilərsən sona qədər. Mən, Nazlı, zəhmət olmasa orada bir məqam var, ona toxunmaq istəyirəm. Nazlı, qızım, yaxınlaş. Bir söz deyim. Gəl, Nazlı, gəl. Gəl, qızım, gəl. Mən Nazlıdan istədiyim nə idi? Bir gül çələngi dəstəsi. Alqışlarınızla ad günü olan, doğum günü olan Leyla xanımı təbrik etmək istəyirəm. Ay, nə də gözəl ətri var. Leyla xanım, sizi təbrik etmək istəyirəm. Təbriklər deyirlər. Tamam, təbriklər.
təşəkkür edirəm sizə. Uzun ömür, nə əziyyəti. Sizin çəkdiyiniz əziyyət yanında bu heç nədir? O uşaqların gülüşü bizə dünyadır, siz onu bəxş edirsiniz. Allahım sizə də bir dünya xoşbəxtlik nəsib etsin. Çox sağ olun, minnətdaram. O zaman yeri gəlmişkən, doğum günüdür. Öncəlik təşkil edək və elə Leyla xanımla başlayaq. Leyla Zülfüqarova ən son üsulla boğaz və burun ətinin kəsilməsini termal welding cihazı ilə icra edir. Həkimimiz dəfələrlə Türkiyədə ixtisaslaşıb və uşaqlarınızın qulaq, burun, boğazla bağlı istənilən problemində sizin yanınızdadır, əziz valideynlər. Röyə Musayeva da həmçinin məhz balalarımızın sağlamlığı üçün şəfalı əllərini əsirgəmir, anad baniyel metodunu tətbiq edərək iflic uşaq seriblar, iflici, skalyoz, osteoxondroz və kifoz kimi xəstəliklərin müalicəsində Röyə xanıma müraciət edə bilərsiniz. Əziz gəncəllər, 25 noyabrda Gəncədə, 26 noyabrda isə çox sevimli Şəki sakinləri Şəkidə olacaq Röyə xanım. Yeganə Əliyeva yenə də Gəncəyə gələn həkimimizdir. 27 noyabr tarixində Gəncə şəhərində yerləşən İstanbul Genetik Klinikasında pasientləri qəbul edəcək riskli hamiləli qeysəriyyə əməliyyatı, ginekoloji açıq qapalı əməliyyatlar və sonsuzluq kimi problemlərlə bağlı ona müraciət edə bilərsiniz. Tez bir zamanda inşallah qucağınız dolu olacaq. Günel Ümid isə artıq evladlar oldu mu? Nevroloji problem var mı? O zaman Günel Ümid deyirik. Günel Ümidə yaxınlaşırıq. Bütün nevroloji problemlərin beynəlxalq diaqnostikasını və müalicəsini aparır. Özdə həkimim sona qədər aparır. O da həmçinin ana nəvazişini əskik etmədən. Günay Əliyeva gözəl bir kampaniya təklif edir bizə. Özdə düz dekabr ayının sonuna qədər Günay Əliyevanın göz mərkəzində ilk 100 nəfər üçün, amma ona görə də tələsin, ilk 100 nəfər üçün ən son lazer texnologiyası ilə eksimer lazer əməliyyatını 1200 manata yox 999 manata, blefroplastik əməliyyatını 1000 manata yox 888 manata, kataraktan isə 650 manata icra edəcək. Referansa təşəkkür edirik. Referans bizim 2016-cı ildən etibarən dəqiq keyfiyyətli və sürətli laboratoriya nəticələrini təqdim edən klinikamızdır. Və əziz Sumqayıt sakinləri, bundan gözəl şad xəbər nə olsun? Referans artıq Sumqayıtdadır. Bakıya gəlməyə ehtiyacınız yoxdur. 1-3 saat ərzində sizə bütün analizlərin cavabını verəcəklər. 0033 ulduzla zəng etsən, sizə ətraflı məlumatları da verəcəklər təbii ki. Rövşən Həsənov. Rövşən Həsənov 26 noyabr tarixində Qubada olacaq. Pasient qəbulu həyata keçirəcək. Əgər zob şəkərli diabetdən əziyyət çəkirsinizsə, hamiləli şəkəri varsa, piylənmə artıq çəki problemi, sümük əriməsi, o zaman Rövşən Həsənov sizə yardım edə bilər. Narınc Rüstəmova isə bilirsiniz ki, evladlarınızın gülüşünü özünə xoşbəxtlik sayan psixoloqumuzdur. Buna görə də gecə gündüz çalışırlar. Dediyim kimi 27 noyabrda Gəncədə olacaq. Artıq bitib, ona görə də siz Bakıdakı qəbulu və digər hər filiallıqda, rayonlarda filial var. Yazılın, Narınc Psixologiya Mərkəzi uşaqlarınızın xoşbəxt olması üçün çalışır. Nazlı Qasımova isə deyir ki, mədə bağırsaqda hər şey qaydasında olsa heç bir problem olmaz. Ona görə də qastrentoloq, hepatoloq Nazlı Qasımovaya yaxınlaşa bilərsiniz. Mədə bağırsaq, qaraciyər, öt kisəsi, mədaltı vəzin bütün növ xəstəliklərindən, o cümlədən də hepatit viruslarından sizi müalicə edəcək. Tam sağlamlıq qaldı gözəl geyim. Bu da Kristinadır. Xəz geyimlər. Kristinaya gedin, Qafqazın ən böyük xəz mağazasıdır bura. Və siz burada istənilən ölçüyə, cibə və təbii ki, zövqə uyğun xəzdərilər tapa biləcəksiniz. Can sağlığı ilə geyinəsiniz və yenə də hər sözün əvvəli sonu can sağlığı. Amma can, bəzən can imtihan qarşısındadırsa nə deyirik? Deyirik ki, Allah elə dərd versin ki, onun dərmanını da versin. Bu dəfə Vüsalımızın dərmanı olacaq dərdi var. Amma bu dərmanın qiyməti 170 min manatdır. Mən insanlara sonsuz təşəkkürümü bildirirəm. Çünki hər gün aktivliklərini davam etdirirlər. Dünən mən burada demişdim ki, bizim 55 min manata ehtiyacımız var. Bugün isə deyirəm ki, bizim 47 min manata ehtiyacımız var. Bəli, məbləğ azalır 170 mini götürəndə, amma yenə 47 min özü çoxdur. Biz bir Allah bəndəsi gözləyirik, biz bir möcüzə gözləyirik ki, bu rəqəmi bağlasın, bu ailəyə, bizlərin hər birinə bu sevinci yaşatsın. Və Vüsalı dedik ki, xəstəxanaya yatırdıq. Bu dəqiqə onun nənəsi, babası neçə gün ki buradadılar. Hər biri Vüsal, təbii ki, bilirsiniz ki, çox da daxil olmaq olmur telefon bağlantıları və s. Amma Vüsal nə vəziyyətdədir? Mən görüntüləri xahiş etmişəm, bizə çəkib içəridən göndəriblər. Amma sizə bir söz deyim mi? Vəziyyət o qədər də yaxşı deyil, hətta kritikdir.
artıq geri dönüşü olmayan bir mərhələdəyik. Geri dönüş 170 min manatdan asılıdır. Nəniyə babaya bəlkə bu görüntüləri izləmək çox çətin olacaq. Biraz səbir arzuluyuram. Amma tamaşaçıya təqdim etmək məcburiyyətindəyəm. Çünki onlar Vüsalı bura gələndə xatırlayırlar. Görün, Vüsal bir ay ərzində hansı vəziyyətə düşüb. Vüsalın nə vəziyyətdədir bütün bədəni? Mən deyəndə ki, qançır olur. Bəlkə düşünürdünüz ki, xırda bir şeylərdir. İndi görəcəksiniz vəziyyət nə yerdədir. Biz onu çəkmişik, göstərəcəyik. Bircə söz də demək istəyirəm əlavə olaraq. Bizim iki orqanımız bizdən imtina edir. Ürəyi qırağa qoyduq, bununla bağlı mübarizə aparmağa başlamışıq. Amma ürək köçürülməsə nə fayda digər mübarizələrimiz? 170 min manat, əzizlərim, 47 min manata ehtiyacımız var. Çox xahiş edirəm. Rusiyada yaşayan soydaşlarımız yenə sizdən 2 min gəldi. Allah yerlə göy qədər razı olsun. Çox fəalsınız. Bilirəm ki, orada ağdamlılar da çoxdur. Onlar da bu işdə fəaldırlar. Və bu fəallığı davam etdirin. Və görüntüləri istəməsəm də təqdim etmək məcburiyyətindəyim. İstəməsəm də. Və buyurun, izləyin Vüsalın hazırdakı halını. Nə bağışlaması? Bütün Azərbaycan xalqına xahiş eləyirəm, Vüsala yardım, kömək eləsinlər, qurban olum sizə, yalvarıram sizə. Xahiş eləyirəm. Qurban olum sizə, Vüsala kömək alın. Səttar kişi, xahiş eləyirəm. Mən amma göstərdiyimə peşman oldum. Səttar kişi xahiş edirəm. Xahiş edirəm Azərbaycan halkından da olar. Mənim Vüsalım ölür nə olar. Mən bilmirəm nə qayrım. Nə edeyim ki ona kömək eləyəsin. Yalvarıram sizə. Sizi gəlin istədim mənim Vüsalım. Xahiş edirəm. Bir elə kimi xahiş edirəm sizdən. Yalvarıram sizdən. Mənim Vüsalıma kömək eləyin. Kömək eləyin. Ay Allah mənim Vüsalım. Xanım xahiş edirəm. Mənim Vüsalım ölür Allahım. Edərlər, amma sənin onu görməyin lazımdır, toparlanmağın lazımdır. Ay millətimə, görürsünüz mənim Vüsalımı, nə olar yardım eləyin. Yardım eləyin, xərc edirəm sizdən. Ay, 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 balam, gəlin, yardım edin Rauf, yardım edin. Xanım, xahiş edirəm, biraz toparlanın, çox xahiş edirəm. Aynur, çölə havaya çıxarın. Havaya çıxarın. Havaya çıxarın. Ay.
bir söz demək istəyirəm. Həqiqətən də bu görüntüləri təqdim etdiyimə ilk dəfədir ki, bu qədər peşman oluram. Amma mən sadəcə tamaşaçıya anlatmaq istəyirdim ki, vəziyyət həqiqətən də kritikdir. İstədim görsünlər, dediyim qançır sıradan bir çapıq izi deyil. Bütün bədən gömgöydür. Biz sadəcə etik normalara uyğun qarın hissəsini çəkə bildik. Digər hissələri deyil. Bütün bədən bu vəziyyətdədir. Yardım edin, çox xahiş edirəm sizdən. Paylaşın görüntüləri. Nənə baba qəfil gördülər, ona görə bu hala düşdülər. Neçə gündür onlar nisbətən təmkinliklərini qorumağa çalışırlar. Amma yenə deyirəm, valla məni peşman etdilər. Bir daha belə görüntünü göstərmərəm. Eybi yox, mən... Peşman olmuyum. Bu... Acıyəngətdir, qoy insanlar... Mən sadəcə, bəli, istədim deyim ki, vəziyyət bu qədər ciddidir. Evet. Ayaqlar artıq şişdən partlayır, dostlar, bilirsinizmi? Üz partlayır, bədən götürmür, bədən partlayır, iki orqan imtina edir, anlayırsınızmı? Ona görə xahiş edirəm, ey Allah bəndələri, xeyirxahlığı sevən insanlar, bizə yardım edin, bu oğlumuz yaşasın, çox xahiş edirəm. Kart nömrəsi, çəkin, paylaşın. Bax, əlinizdən gəlmir pul yatırma, çəkin, paylaşın. Bu ki əlinizdən gəlir. Bəlkə kimlərsə yardım edər. TikTok'da şir atanlara, neçəmin maşın atanlara. Bəli. Çox xahiş edirəm. Bir gün atmayın da. Hamınız onu atın bu uşağın kartına. Gəlin kömək eləyək, sabah bir iş görək. Atın ki sabah bağlaya bilək. Reklamlardan sonra davam edəcəyik. Bir baxın görün necədir hanım. Biz buraxılışımızı davam etdiririk. Dediyim telefon zəngi hazırdır. Digər telefon zənglərini də qoşacağıq sözünü verdim. Sabah digər zəngləri də gerçəkləşdirəcəyik. Amma özümə borc bilirəm bu məlumatı səsləndirməyi. Çünki bizə şəhid atası bununla bağlı müraciət edib və müraciət edən abid kişidir. Abid kişi bəlkə də Azərbaycanın ən qürurlu kişilərindən biridir. Çünki onun oğlu ona şəhid atası adını miras qoyub. Bugün Şuşa Fatihi olan şəhidimiz Asəf Ağayevin yaşasaydı, 29 yaşı tamam olacaqdı. Mövlud günüdür. Biz onun simasında cəmi şəhidlərimizin əziz xatirəsini dərin hörmətlə anırıq və bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Bizim yeganə təsəlli və təskinlik tapdığımız nöqtə. Biz neçə gündür bilirsiniz, iştirak etmişdiniz əksəriyyətiniz ki, mən həm də QHT rəhbəri olaraq Şuşa ili çərçivəsində Şuşanın 270 anı bədii sənətli filmini çəkmişdim. Neçə gündür bizim gəncliyimiz məktəbdə oturan şagirdlərdir gələcəyimiz. Onlardan başlamışıq, universitetlərə gedəcəyik, bölgələrə gedəcəyik. Hər dəfə də şəhid valideynləri iştirak edir. Hamısının əllərindən öpərkən deyirəm ki, bilirəm dərdinizə dağ dözməz. Amma siz bu əylən qamətlə həm də dik qamət nümayiş etdirirsiniz. Bunu edən o qürur hissidir. Və yeganə təskinliyiniz yəqin ki, qazanılan qələbəmizdir. Çünki onların qisası alındı. Çünki onların qanı yerdə qalmadı. Bir daha mən Asəfin simasında bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Allah rəhmət etsin. Çox sağ olun. Ruhları şad olsun. Yerləri təbii ki, onsuz da cənnətdir. Təşəkkür edirəm. Çox sağ olun. Allah cəmi şəhidlərə rəhmət etsin. Və biz davam edirik. Qoşaq telefon bağlantısını. Kimdir telefon xəttində? Kim? Tamam. Könül xanım adlı birisidir. Telefon bağlantısında olan. Tanıyırsınız mı Könülü? Könül. Kim tərəfdən yığıb? Könül tanıyırsan mı? O Astara'dan yığılıbsa arka qonşumuz. Qonşu gəlinimiz. Qonşu gəlin. Tamam. Könül xanım, salam. Salam, merhaba. Astara'dan mı zəng edirsiniz? Qonşu gəlinsiniz mi? Xeyr, xanım, mən Sumqayıtdan zəng edirəm. Sumqayıtdan mı? Bəli. Ha, tamam, o zaman sizin adamlarındandır. Eşidirəm, buyurun xanım, nələri bildirmək istəyirsiniz? Öncə ilə Lalihan, təşəkkürlə mən efirə qoşduğunuza görə. Mən daha öncə də bildirmişdim sizin əməkdaşlarınıza. Mən sualıma Zeyhunə xanımadır ki, Zeyhunə xanım, bir il olur, bir il bundan biz öncə, keçən il bu vaxtı. Sən mənim evimi, ailəmi dağıtdın.
də düşünməli idin ki, o həyatda insan neyinirsə dönür, dolaşır, öz qarşısına çıxır. İndi bu cin nerede qalsın orada? Bir də desin ki, bu qədər... Çox üzr istəyirəm, anlamadım. Necə? Bir il bundan öncə, düz həmən vaxt keçən il bu noyabr ayında Dehunə xanım mənim ailəmi dağıtdı. Kimdir sizin yoldaşınız? Mən kimin adamım? O çıxsın, narahat olma. Mən də bilmək istəyirəm ki, kimdir? Eşidirəm xanım, davam edin. Sadəcə öz fikirlərimi demək istəyirəm ki, Zəhuna xanım, sən üç uşağı orada qoyub gəlmişdinsə, əgər ailə qurmaq istəyirdin, həyat qurmaq istəyirdinsə, gedərdin başqa bir özvə uyğununu tapıb qurardın. Amma mənim ailəmi dağıdaraq sən ailə qura bilməzdin. Xanım, siz kimsiniz? Mən sizi tanımıram axı. Tanımazsan da, sən məni tanımazsan, sən məni düşünsən, yaxşı tanıyacaqsan. İndi yetəri qədər şəkillər, suallar qarşıba çıxanda sən məni tanıyacaqsan. Buyur, sualları dinləyin. Ramilə xanım sənin nəyindir? Yaxşı Ramilə xanımı tanıyırsan. Kimi? Ramilə xanımı. Xeyr, mən Ramilə xanım. Niyə tanımırsan? Ceyran Batanda qəsəbədə qalır, Ramilə sənin qohumundur. Hansı ki, o ananı aldadırdın, atanı evdə içirdir, yatızdırırdın, çıxırdın evdən ki, mən Ramiləgilə gedirəm, Ramiləgildə dırnaq düzətməyə gedirəm. Hansı ki, qoşulub gedirdin, Ülkər, sən, Ramilə, hansı ki, üzr istəyəmi bu qədər insanların qarşısında bu sözü deyəcəm, otelə gedirdin. Xanım, yalan danışır, mən heç vaxt... Tanımırsan, bilmirsən, hara gedirdin. Yaxşı fikirləşdirdin. Yalan danışıram, bu qədər faktlar var əlində, bunlar da yalandır. Yaxşı düşün birəz. Hansı faktlar, xanım? Bu yalan danışır. Hansı faktlar? 60 faktlar. Əməkdaşlarınızı yetəri qədər atmışam. Şəkillərini, mesajlarını. Nə inanmırsınız? Da yenə atarım. Çox üzr istəyirəm. Bizə ata bilərsinizmi bütün o şəkillər, mesajlar? Bəzilərini atmışam, bəzilərini də ata bilərəm. Amma efirə getməmək şərtinə. Yox, efirə verməyəcəm. Mən özüm görsəm, çünki mən bu günahın altına girə bilmərəm. Gördüyümü deyərəm sadəcə. Mənim o dünyada cavabım var. Mən də yenə də haradasa bəzi şeyləri göndərmədim efirə. Ona görə göndərmədim ki, ən azından... Könül xanım, o deyir ki, mən ümumiyyətlə Könül xanım adlı birisini tanımıram. Çünki mənim adım Könül deyil. Mən Esrə olduğu üçün Könül dedim. Məni də özümə görə tanıyan qohumum, məqrabam var, bilən var, bilməyən var. Ona görə adımı Könül dedim. Amma o məni yaxşı tanıyır. Mən o xanımın özünə zəng eləyəndə, mən onun səsini hal-hazırda eşitmirəm, bilmirəm orada nə cavab verir mənə. Amma ki, o xanıma zəng eləyəndə, o qayıtdı mənə, dedi ki, onun yazdığı mesajlar var. O mənim ailəmi dağıtmaqdır, mənim yoldaşımı yoldan çıxarır. Onunla planlar qururdu ki, sən get həyat yoldaşına belə denən, belə eləm, mənlə WhatsApp-da dalaş. Yəni, o mesajlara qədər mənim əlimdə var. O həmən qadındır da. O durur o boyda axsaqqal kişinin qarşısında deyir ki, mən deyir həyat qurmuşam, mən gəlib neynəmişəm. Amma halbuki sən idini hər gün otellərdə, restoranlarda, padruqalarla itib gəlib yazırdın, mənim yoldaşıma itibdən başına sılmırdı, yazırdın ki, mən o qədər itmişəm, beynim dağılır. Sən həmən dehunəsən də. Bəli. Yalan danışma, xanım. Yalan danışma, xayiş edirəm. Tək edirəm, yalan danışma. Mənə qaralır burada. İçki içməmişəm. Gedin qanından analiz verin. Görün, mən heç içki dilimə vurmuşam. Susub qalmışam. Bir, sənin... Gedin, verirəm, mən xayiş edirəm, yalanına danışma. Dehunə xanım. Eşidirsiniz məni? Eşidirik. Yalan danışıram da bizdür. Mən elə bir şey etməmişəm axı. İndi bir dənə söz deyəcəm də. İndi bir dənə söz deyəcəm, siz ona cavab verərsiniz. Yaxşı, mən yalan danışıram bu qədər faktları, yaxşı. Yəni, qoşulsun Zeyran Vatan qəsəbəsindən Ramilə xanım, qoşulsun Ülkər xanım, xəstə, sənin padruqaları. Ülkər kimi, mən Ülkəri tanımıram belə. Yaxşı, sən o otelde nə gəzirdin? Yaxşı, neynirdin o otelde? Sən üç uşaq qoyub gələn anaydınsa, sənin otelində nə işin var zamanın oğlanları ilə? Ay qız, niyə yalan danışırsan, mən hansı oğlanla otelə getmişəm, niyə yalan danışırsın? Allahdan qorxun, heç bir şey demirəm sənə. Sən mən otelə getməmişəm, axı, niyə yalan danışır bu xanım? Yalan danışan sizsiz, mən deyiləm. Mən sizə yığıb deyəndə ki, mən sizin mesajlarınızı... Sən adını düzgün denə. Sizin şəkillərinizi mən də necədir, mən siz mənə niyə cavab vermirsiniz? Sən bilirsən bu ittihama görə sən cavab verə bilərsən. Abi yavaş sakit dur, sen sakit dur. Bu boyda sen zaten zehflerin var, sen hiç boynunu almışsan sen. Yalanın danışırsan. Dayanın, adam ama... Lale Hanım.
Lale xanım. Bəli, bəli, Könül xanım. Bilirsiniz məni. Üzr istəyirəm. O Mahmud bəy deyə orada tanıştığınız Zehune xanımın atası. Onun adını mən Tofiq deyə tanıyıram. Zəhmət olmasa o mənim bir dənə sualıma cavab verdin. O gəlib gecə evində yatandan sonra onun qızı evində nə edirdi? Ondan xəbəri var idi. Bizim Sumqayıtda hamı Tofiq deyə tanıyır. Bəli, Tofiq kimi tanıyır. Mən çox üzr istəyirəm. Əgər Mahmudu yatızdırıb çıxırmışlarsa, onun haradan xəbəri olacaq? Yox, mən ona görə demirəm. Dediyiniz doğrudur, bu iddialara görə cavab verə bilərsiniz. Mən heç kim yatızdıra bilməz. Haradan da sübutlar? Gəlsin, qoysun ortaya. O zaman görə atacaq dedi. Atsın, mən gözümlə görüm, sabah deyərəm. Mən gözümlə görməsəm. Atmışam, yetəri qədər atmışam, lazım olsa geri qalanını da atarım. Ayşən, atılıb mı bizə? İndi atılıb. Tamam, mənə mütləq efirdən sonra verin baxım onlara. Qaldı ki, o hər atanın bəlkə də haqqıdır, hüququdur qızını müdafiə eləmək. Amma yaxşı olardı ki, o qızının əməllərini bilsin, onu sonra müdafiə eləsin. Dağıtmamışam. Mən niyə ailə dağıdım axı? Mən elə ailə dağıtmamışam. Mən atıb. Dağıtmamışam, Zehuna xanım. Vallahi, sən olmasa belə bir mahnı axtarırsan, yenə əzə kozur tutarsan əlində. Yoxsa yaxşı elə şey kozur tutursan əlində. Ay kişi, bilirsən nə var? Söhbət sənin qızından gedir. Mən qızımdan gedir. Söhbət nəvələrindən gedir. Ayağı belə qoyub danışmaqla deyil. Şəfqət xanıma bir şey deməyə heç nəyi dəyişmir, düzəl. Bu nə, siz onun üstünə niyə düşmüsünüz ki? Siz qızınızdan soruşun ki, bu nə ittihamdır, zəng eləyib deyir, xəyalə kim kim adlar çəkilir, hamısı deyir. Oteldə nə gəzirdin, bundan danışın. Siz bunu qızınızdan soruşmaqdan ondan soruşursunuz. Həqiqətən bu zəng məni şok etdi. Yəni hər şeyi gözləyirdim, bu deyilənləri gözləmirdim, amma mən görməsəm heç nə deyə bilməyəcəm. Görmək lazımdır, bəli, çünki mən durub şəkildə yalan zəngə görə ona bu sözləri bu dəqiqə heç nə deyə bilmərəm, görməyim lazımdır. Amma Könül xanım deyir ki, indi Könül deyib Könül deyək, atıbdır bizə, mən mütləq baxacağım. Könül xanım, eşidirmi məni? Eşidirəm, buyurun. Siz dediyiniz o qızlar adlar ki vardı, rəfiqələridirmi onun? Bəli, rəfiqələrdir. Biri Əsar Amilə onun uzaq qohumudur, dayısı qızıdır, nə idisə. Onların evinə gedirsi, deyirdi ki, dırnaq düzəltdirməyə gedirəm. Mən orada yoldaşımın vasitasını kopyalamışdım, onları oxuyurdum. Mənim ondan xəbərim gec oldu. Amma ki, təəssüf ki, mən yoldaşım ondan ayrılandan sonra mənim demək istədiyim məqsədim var idi. Orada ixtiyar kişinin oğlundan söhbət gedir. Mən o insanları tanımıram, o insanları biz yəni, efrimizin, onların həyatını müzakirə etmək mənə düşməz. Efrimizin ama sonuna o gəlirik. Mənim üçün çox maraqlıdır. Həyat yoldaşınız yanınızdadır mı indi? Yəni ailəniz... Xeyr, yanımızda deyil. Ayrıldıq. Biz rəsmi şəkildə ayrıldıq. Yeminlə var, bu söhbətə görə biz ayrıldıq. Ay, mən heç kimin ailəsini dağıtmamışam. Niyə başa düşmüşsünüz? Diana xanım, dağıtmamışsınız. Bir dənə sual verin, üzr istəyirəm hər kəsdən. Yaxşı, siz övladlarınızın pensiya kartını almışsınız da, aparıb o pulları mənim yoldaşımla xərcləyib, yoldaşım sizdən ayrılandan sonra zəng vurub, niyə pul istəyirdi? Mən heç vaxt pul istəməmişəm onun yoldaşına, niyə mən pul istəyim? Evdən şeyləri aparıb satırdı, qoyun olurdu, kəsilirdi, filan şeylərdir. Mən, mən bugünə kimi belə bir zəng, ixtiyar kişi, bugünə kimi belə bir zəng eşitməmişdim. Çox iddialı zəngdir, iddiamlar çox ağırdır. Ona görə mən bu dəqiq araşdırma istəyən bir telefon zəngidir. Mən burada saxlayıram, çünki araşdırma aparmağım lazımdır. Əgər həqiqətən də uşaqların pulu kimlərləsə yeyilirsə, içilirsə, bölünürsə, bu uşaqların pulu demək ki, uşağı geri qayt... Əgər deyirəm, Ceyhunə, mən görməsəm sənə heç nə deyə bilmərəm. Əgər deyirəm. Babanın... Tüm il ərzində, illər ərzində o alır. Şəfiqə xanım, siz bilirsinizmə, əgər deyilən doğrudursa, bu çox çirkin bir şeydir. O uşaq... Söhbət olmamışdı. O qadın hardan bilir ki, uşaqların pulunu? Yəqin ki, görürsünüzmü? Deyir ki, məndə... Könül xanım, mən mesajlara baxım. Ehtiyac yaranarsa, sizi sabah yenidən qoşa bilərikmi telefon xəttinə? Bəli, qoşa bilərik. Çox təşəkkür edirəm, çox təşəkkür edirəm. Sona xanım, zəhmət olmasa yaxınlaşın. Bu zəng elə bir zəng idi ki, mən əslində çox zaman ayıracaqdım sizin məsələyə. Bu zəng bütün gedişatı, əgər həqiqətən də ataram deyir, göstərərəm deyir, göndərərəm deyir, deyilənlər doğrudursa,
kişi elə babasının uşaqlar yanında qalsa yaxşı olar. Əgər deyilən, amma mən kiminsə zənginə görə onu iddiam eləyə bilmərəm, görməyim lazımdır. İxtiyar kişi, zəhmət olmasa sizi ora alsaq. Sona xanım, əyləşin. Biz sona gəldik. Bu zəng yenə deyirəm, zamanımızı çoxaldı. Sabah Könül xanımı yenə bağlayacağıq biz. Çünki mən bir araşdıracağım, dəqiq araşdırma istəyir. Ekspert idi, amma qismətində burada oturmaq da vardı. Qısaca məlumat verəcəm, sabah özü ətraflı danışacaq. O səhnələrdə rol alır. Bəlkə də hansısa bir səhnəsində ən acı taleyi də canlandırıb. Amma bugün baxsanız, heç bir acı tale onun öz real talesi qədər acı deyil. Bir gün o yatsa yuxusuna gəlməzdi ki, doğmaları ilə məhkəmədə üz-üzə gələ bilər. İnanın ki, yatsa yuxusuna girməzdi. Çünki o da bütün uşaqlar kimi şən, firavan, həyat, öz aləmi, öz dünyası. Amma bugün özünün dediklərinə görə çox çirkin, çox iyrənc iftiralarla üz-üzədir. Və bir suala cavab istəyirəm, sabah ətraflı danışacaq. Kimdir bu çirkin iftiraları sizə atan? Qardaşım. Qardaşım. Sabah qaldığımız yerdən davam edək. Bitti, sabah davam edək.